Salam əziz tələbələr. Bu gün sizə natural ədəd məsələlərinin izahını təqdim eləyəcəm. Başlayırıq 1-ci sualdan. 1-ci sualda deyilir ki, ədədin 2 rəqəmdir, ən kiçik sadə ədəd olan nisbəti ən kiçik tək sadə ədədin 3 misl olarsa, bu ədədi tapın. Deməli, baxın, burada sadə ədəd anlayışı var. Sadə ədəd demişdik ki, o ədədlərə deyilir ki, 1-ə və yalnız özünə bölünsün. 1-ə və yalnız özünə bölünən ədədlər, baxın, 2 3. Deməli 2, 3, 5, 7, 11, 13, 17, 19 və s. ədədlər yaza bilərik. Deməli baxın, sadə ədədlər 2-dən başlayır. 1 nə sadə ədəddir, nə də mürəkkəb ədəddir. 2 isə yeganə cüt ədəddir ki, o sadədir. Demə, qalan sadə ədədlərin hamısı tək ədədlərdir. Bizə deyir ki, ədədin iki rəqəmli ən kiçiyi sadə ədədə olan nisbəti Ən kiçik tək sadə ədədin 3 misli olarsa, bu ədədi tapın. Deməli, ədədi tapmaq istəyirsə, ədədimiz deməli naməlumdur, yəni x-dir. Onda x-ətdi götürürük ədədin iki rəqəmli ən kiçik sadə ədədə olan nisbəti. X-i bölməliyəm iki rəqəmli ən kiçik sadə ədədə. İki rəqəmli və ən kiçik sadə olan hansıdır? 11-dir. Deməli, x-ın 11-ə nisbəti bərabərdir Ən kiçik tək sadə ədədin 3 misli. Ən kiçik tək sadə ədədimiz də 3'dür. Demə ən kiçik sadə 2-dir. Amma 2 cüt olduğu üçün bizə lazım deyil. Tək dediyi üçün 3-ü üçü götürməliyik. Deməli x ədədinin 11-ə nisbəti ən kiçik tək sadə ədədin, yəni 3-ün 3 üç mislidir. Deməli x-in 11-ə nisbəti 3 vur 3, yəni 9-a bərabərdir. Buradan x-i tapanda 11-i vurmalıyam 9-a bərabər olur 99. Yəni doğru cavabımız E variantıdır. Növbətə baxırıq ikinci suala. İkinci sualda yazılıb ki, ardıcıl 8 ədədin cəmi 164-ə bərabərdir. Bu ədədlərdən ən böyüğünü tapın. Ardıcıl ədədlər deyəndə biz bilirik ki, ardıcıl ədədlər biri digərindən bir 1 vahid böyük olur. Məsələn 6, 7, 8, 9 və s. Hər bir ədəd digərindən 1 vahid böyük olur. Ona görə bu ədədlərin hər hansı birini bilmədiyim üçün ədədlərdən birini x ilə işarə edirik. X, digəri onda olacaq x+1, digəri x+2, növbəti x+3, növbəti x+4, x+5, x+6 və x+7. Deməli x-dan başlayıb 8 dənə ədədi yazırıq. Bu 8 dənə ədədin cəmi şərtdə bizə deyir ki, bərabərdir 164-ə. Bərabərdirəm 164-ə. Burdan x-ları saysam 8 dənə x var. Ona görə 8x üstəgəlinsin yazırıq. İndi ədədləri sayırıq. Ədədlər 1 var, 2 var, 1 ilə 2-nin cəmi 3 eləyir. Üzərinə bu 3-ü gətiririk, 6 olur. 4 gəlirəm, 10-dur, 5 gəlirəm, 15, 6 gəlirik, 21, 7 də gələndə 28 alınır. Demə 8x üstəgəlinsin 28 = 164-ə. Buradan 8x = 164-dan 28 çıxanda 136-ya x də bərabərdir 136-nı 8-ə böləndə olar 17. Deməli x-imiz 17-dir. x 17-dirsə bizə deyir ki, bu ədədlərdən ən böyüyünü tapın. Yəni x + 7-ni tapmalıyıq. Onda x-imiz 17-dir. 17 + 17 7 də bərabərdir 24-ə. Yəni doğru cavabımız B variantıdır. Deməli baxın, bu sualı ədədi silsilərlə də həlləyə bilər ədədi silsə diyirdik ki, hər bir ədəd digərindən eyni qədər böyükdür. Yəni ədədi silsələdə ədədlər müəyyən bir ardıcılıq yaradırdı. Hər bir növbəti ədəd əvvəlkindən eyni qədər böyük olurdu və yaxud eyni qədər kiçik olurdu. Ədədi silsələnin cəmi düsturunu belə eləyirik. Deyək ki, n dənə həddi. Deməli, ilk n dənə həddin cəmi düsturunu belə yazırıq. Sn = a1 + an bölünsün 2 vurulsun n-ə. Sn burada bizə verilən n dənə ədədin cəmidir. A1 silsilənin birinci həddidir, AN sonuncu həddidir. Birinci ilə sonuncunu toplayıb 2-yə bölürük, vururuq sayına. İndi bizə verilən bu silsilə də 8 dənə ardıcıl ədəddən ibarətdir. Burada da hər bir ədəd digərindən 1 vahid böyük olduğu üçün ədədin silsiləmlə gətirir. Ona görə rahatlıqla yuxarıdakı düsturdan da istifadə edib həlləmək mümkündür. Onda baxın, bizə verilən ədədi silsilənin cəmi 164-dür. Yəni SN-imiz 164-dür. Gətirib yuxarıda SN-in yerinə 164 yazıram = Silsilənin birinci həddi bizdə x-dır. x + soncu həddi x + 7-dir. x + 7 / 2 * say da 8 dənə hədd deyir. 8-ə. Burdan deməli x-ı müəyyən eləyə bilərik. İndi baxırıq burada 2 ilə 8 ixtisar gedir, 4 qalır. 164-ü 4-ə bölsəm olur 41. 41 bərabərdir x/x/7. X ilə x-in cəmi 2x+7-miz var. Burdan deməli 2x-imiz bərabərdir 41-dən 7-sini çıxanda qalır 34. X də bərabərdir 17-yə. Deməli x-imiz 17 isə bizdən x/7-ni istəyirdi. Yəni 17/7 bərabərdir 24-ə. Yəni ədədi sizsə cəmi düsturundan da tapa bilərsiniz. Əgər bizə 8 rəqəmli ədəd yox, daha çox ədəd desəydi, bu zaman ə, ən yaxşı variant ədədi sizsən cəmi düsturundan istifadə etməkdir. Yəni ən yaxşı variantı budur. Növbəti baxırıq 3-cü suala. 3-cü sualda deyilir ki, rəqəmlərinin cəmi 23-ə bərabər olan 4 rəqəmli ən kiçik ədədin yüzlük və təklik mərtəbəsindəki rəqəmlərin hasilini tapın. Baxın, bizə 4 rəqəmli ədəd lazımdır. Bu ədədin rəqəmlərinin cəmi 23 olmalıdır və bu ədəd ola biləcəyi ədədlərin ən minimalı olmalıdır. Bu şərtlər daxilində ədədi müəyyən eləyirik və yüzlüklə təkli mərtəbəsinin rəqəmlərinin hasilini tapırıq. Baxın, ədəd nədir bilmirik. Ona görə onun rəqəmlərini a, b, c di hərflərinin işarə edirəm. Ədədimiz abcdir, hər hansı bir 4 rəqəmli ədəddir. Bu ədəd bizə deyir ki, bu ədədin rəqəmləri cəmi, yəni a + b + c + d = 23-ə. Və bu ədəd ola biləcək ədədlərin ən minimalıdır, yəni ən kiçidir. Bizə deyir ki, ədədi tapın, yüzlük və təklik mərtəbəsinin hasilini müəyyən edin. Ədədin minimal olması üçün onun birinci rəqəminin ən kiçik ala biləcəyi qiymət 1-dir. Birinci rəqəmə 1-i biri yazıram. Baxın, ikinci rəqəm isə ala biləcəyi ən kiçik minimal qiymət 0-dır. Təxmini gətirdim, ikinci rəqəmdə 0 yazıram. Bu zaman C ilə D tapılmamış qalır. Düzdürmü? C ilə D qalır hələlik. Onda bizə demiş ki, 4 dənə rəqəmin cəmi 23-dür. 23-ün 1-nə 0-ı çıxsam yerdə qalır 22. C ilə D-nin cəminə 22 qalır. Biz də bilirik ki, 2 dənə ədədin cəmi ən maksimalı 9 9 olsa eləyər deməli 18. Yəni 22-ni heç vaxt gəlib ala bilməz. Deməli Biz burada ikinci götürdüyümüz ədədi 0-ı düz götürməmişik. Yəni 0 variantında götürəndə gəlib burada belə deyək ki, cəmərlərimiz daha böyük alınır. Ona görə B-nin 0 qiyməti yox, başqa bir qiymət ödəyəcək. Deməli ədədin minimal bir qiymət alması üçün onun daha böyük mərtəbə vahidlərinə kiçik rəqəmlər yazılmalıdır. Onun təkli mərtəbəsidir, onluqdur. Bu cünki mərtəbə vahidlərinə böyük rəqəmləri yazırıq ki, ədəd minimal olsun. Demə bizdə verilən cəm 23-dür, böyük olduğu üçün Mən ən böy yaza biləcəyim rəqəmləri 9-ları yazıram, C ilə deyə. C ilə deyə 99 yazdıq. Bir də əvvəldə var. 991 cəmi 119. 23-ün 19-u var. Nəyə çatışmır? 4-ü. B-yə də gətirib 4 qiymətini yazırıq. B-yə də 4 qiymətini yazdıq. Deməli bu ədədin ala biləcəyi ən minimal qiymət 1499-dur. Baxın, bura da 2 dəfə 9 rəqəmindən istifadə etmişəm. Əgər bizə rəqəmləri fərqli şərti versəydi 2-9 istifadə edə bilməzlik. Rəqəmləri fərqli şərti vermədiyi üçün hər hansı bir rəqəmdən 2 dəfə, 3 dəfə istifadə edə bilərsiniz. Yəni təkrar şəkildə istifadə etmək mümkündür. Deməli ədədin təklik mərtəbəsi onun sonuncu rəqəmidir. Sonuncu rəqəm təklikdir. Deməli C burada onluq mərtəbəsidir, B burada yüzlük mərtəbəsidir, A isə minlik mərtəbəsidir. Bizə deyir ki, ədədin yüzlük və təklik mərtəbəsinin rəqəmlərinin hasilini tap. Demə 100lük mərtəbəsində 4-dür, təklikdə isə 9-dur. 4 də 9-a vuran da 36 eləyir. Yəni doğru cavabımız A variantı olacaq. 4-cü suala baxırıq. 4-cü sualda ədədin 2-misindən 4 əskiyinin üzərinə ədədin 4-misinin 10 artığını əlavə edib 6-ya böldükdə verilmiş ədəd, deməli, verilmiş ədədin hansı hissəsi alınar? Bunu bizdən istəyir. Baxın, bizə verilən ədəd nədir bilmirik. Tutaq ki, hər hansı bir x ədədidir. Deyək ki, bu ədədin 2 mislindən 4 əskiyi. 2 misli deyəndə 2-yə vururam, 4 əskiyi deyəndə 4 çıxıram. Deyək ki, bunun üzərinə gəlirik, ədədin 4 mislinin 10 artığı. 4 misli deyəndə x-i vururam 4-ə, 10 artığı deyirsə üzərinə 10 gəlirik. Alınan ədədi də nəyin əməliyi deyir? 6-ya bölündükdə. Deməli, alınan bu ədədi də götürüb 6-ya bölməliyəm. Bu zaman alınan ədətlə əvvəlkini müqayisə edirik. Onda hesablasaq 6-dan deməli 2x ilə 4x-in cəmi 6x eləyir. Üzərinə gəlinsin, -4-lə də onun cəmi müsbət 6 eləyir. Burdan da 6x-i 6-ya böləndə x düşəcək. Üstə gəlinsin, 6-nı da 6-ya böləndə 1 düşür. Deməli bizim əvvəlki ədədimiz x idi, alınan ədəd isə x+1 idi. Deməli alınan ədəd əvvəlki ədəddən 1 vahid böyükdür. Yəni əvvəlki ədədin x-ın 1 vahid artığı alınır. Yəni doğru cavabımız B variantı olacaq. 5-ci suala baxırıq. 5-ci sualda yazılıb ki, çənin 8/5i su ilə dolu ikən kütləsi 17 tondur. Yarısı su ilə dolu ikən 14 ton ağırlığındadır. Çənin ağırlığı nə qədərdir? Bunu bizdən soruşur. Deməli baxın, çənin deməli ağırlığını deyəndə çənin bir öz kütləsi var. Bir də içərisindəki suyun kütləsi var. Deyirik ki, çənin kütləsini gəlin biz x ilə işarə edəyək, içərisindəki suyun kütləsinə isə y ilə işarə edəyək. Tutaq ki, baxın, kənarda çən şəklində çəkirəm, bu çəndir. Əgər çən tam şəkildə su ilə doludsa, bu zaman həmin tam şəkildə dolan suyun kütləsini y ilə işarə edirik. Əgər çən tam şəkildə dolu olarsa, içində olan suyun kütləsi y olur. Yəni çənin tutumu y imiş. Bizə deyir ki, çənin 8/5-i su ilə dolarkən kütləsi 17 tonddur. Demə, çənin kütləsi bir yerdə 17 tondusa, çənin öz kütləsinin üzərinə normalda bütövlükdə su ilə dolu olsaydı y qədər su olardı içində. 8/5-i dolu olduğu üçün 8/5 qədər, y qədər demə çəlsini su olur. Bu da bərabərdir 17-yə. Və deyək ki, yarısı su ilə dolarkən kütləsi 14 ton ağırlığındadır. Yenə çənin kütləsi və suyun kütləsi bir yerdə 14 ton edir. Yarısı demə nə deməkdir? Yarımını 1/2-də yaza bilərsiz. 1/2 bir yarıdır. Amma məxrəcin 8 kimi göstərmək istəyirəmsə, yarını mən 8/4 kimi yaza bilərəm. 8/4 y bərabər deməli 14 tona. Bizə deyir ki, çənin kütləsini tapın. Yəni x-i müəyyən eləyin. Onda bunu tapmaq üçün baxın, bizdə 2-nə dəyişən var. Tərəf-tərəfə çıxaram ki, dəyişənlərdən biri aradan çıxsın, bir dəyişənə tənlik kimi həll edək. Tərəf-tərəfə çıxanda x-lar gedir. Demə 8/5 y-dən 8/4 y-ni çıxanda qalır 8/1 y bərabərdir 17-dən də 14-ü çıxanda qalır 3. Deməli y-ni 8-ə böləndə 3 eləyirsə y neçə imiş? 24. y 24sə gətirib bu iki ifadədən birinin yerinə y-nin yerinə 24 yazıb x-i müəyyən eləyirəm. Birincidə yerinə yazsam yazıram x+gəlsin 8/5 vurulsun 24 bərabərdir 17-yə. Buradan 8 ilə 24 ixtisar gedir, qalır 3. x + 15 = 17-yə. Buradan x = 2. Yəni çənin kütləsi 2 tonuymuş. Doğru cavabımız D variantıdır. Növbətə 6-cı suala baxırıq. 6-da deyilir ki, torbadakı şarların 8-də 3-ü ağdır, 7-də 2-si qırmızıdır və qalan 38 şar isə qara rənglidir. Torbadakı şarların sayını tapın. Baxın, torbada nə qədər şar var bilmirik. İstəki torbada x qədər şar var. Bizə deyir ki, şarların 8/3-ü ağdır. Deməli, bu şarların x qədər şarımız var. 8/3-ü isə bunun nədir? Ağdır. 8/3x-imiz ağdır. 7/2-si isə qırmızıdır. Deməli, 7/2x-imizsa qırmızıdır. Qalan şarlarsa, deyir ki, 38 dənə şarsa qaradır. Demə bütün şarların sayı x-dir. Ağın sayı 8/3x-dir. Qırmızının sayı 7/2x-dir. Qalan 38 şar varsa, bütün şarların sayından ağla qızılın çıxanda qalacaq qara şarların sayı. Yəni bütün şarların sayı x-dan ağların sayı 82x-i çıxaram, bir də qızılların sayı 72x-i çıxaram, qalar bizdə qaraların sayı 38. Bu şəkildə tənliyimizi həll edə bilərik. Burdan ortaq məxrəcə gətirsəm, 8-lə 7-yə əkob olacaq nəcə? 56. Deməli 56-nı x-a böləndə düşür, deməli 56 e, x-a vuran da 56 alınacaq. 56x çıxsın. 56-nı 8-ə böləndə 7, 7 üçün 21x. Deməli bir də çıxsın 56-nı 7-yə böləndə 8, 8 içində 16x. Bu da bərabərdir 38-ə. Buradan da alıram ki 56-da 56-dan 21-ni çıxanda olur deməli 35, 16-da çıxanda qalır 19x. Bərabərdir 38-ə. X-i tapanda 56-nı 38-ə vurub bölürəm, deməli 19-a. 19-la 38 ixtisar gedir, 2 qalır. 56-nı neçiyə vuranda eləyəcək 112. Yəni doğru cavabımız C variantı. Torbada şarların sayı 112-ymiş. Növbəti baxırıq 7-ci suala. Deməli 7-ci sualda nə yazılıb? 7-ci sualda yazılıb ki, 4 rəqəmli ədədin yüzlük mərtəbəsini 2 vahid artırıb, onluq və təklik mərtəbəsini 2 vahid azalsaq ədəd necə dəyişər. Deməli baxın, 4 rəqəmli ədəd deyirsə, hər hansı bir ABCD-dir. 4 rəqəmli ədədi yazıram. Burada D bayaq yazdığımız kimi təklik mərtəbəsidir, C onluq mərtəbəsidir, B yüzlük mərtəbəsidir, A isə deməli minlik mərtəbəsidir. Deməli baxın, deyir ki, 4 rəqəmli ədədin yüzlük mərtəbəsini 2 vahid artırıb. Tutaq ki, ABCD ədədini mən bir dənə hərf ilə işarə edirəm, böyük bir X ilə işarə edirəm. Tutaq ki, mənim bu 4 rəqəmli ədədim X-ı imiş. Onda deyirəm ki, ədədin yüzlük mərtəbəsini 2 vahid artırır. Biz bilirik ki, yüzlük mərtəbəsində 3 yazılıbsa, bu 300 deməkdir. 4 yazılıbsa 400 deməkdir. İndi 2 vahid artırsa, demək 200 artmış olur. Artım varsa, deməli üzərinə gəlinsin, 200 yazırıq. Onluq və təklik mərtəbəsini 2 vahid azaldır. Onluq mərtəbəsini olan ədədin, məsələn, onluq mərtəbəsində tutaq ki, 2-dir, bu 20 deməkdir. 3-dür, 3 vur 10 30 deməkdir. İndi onluq mərtəbəsi və təklik mərtəbəsini 2 vahid azaldır. Onluğu 2 vahid azaldırsa 2 * 10 20 vahid azalır. Azalma dolanda -20 yazırıq. Təklikindəki 1-in heç bir vurğu yoxdur, elə təklik olaraq qalır. Təklik mərtəbəsini 2 vahid azaldırsa bir də 2 çıxıram. Bu da bərabərdir x, deməli 200-dən 20 çıxanda 180, 2 də çıxanda olur 178. Müsbət 178 olduğu üçün yazıram x + 178. Əvvəlki həddim x idi. Alınan ədəd x + 178-dir. Deməli alınan ədəd əvvəlcinkə 178 vahid artıqdır. Yəni ədəd 178 vahid artıqdır. Doğru cavabım B variantı olacaq. 8-ci suala baxırıq. 8-də deyilir ki, ədədin yarısı ilə 1/4-ün cəmi qalan hissəsinin 3/2-sindən 14 vahid artıqdır. Bu ədəd aşağıdakılardan hansıdır? Bunu müəyyən eləmədik. Demə belə eləyə bilərik, tutaq ki, ədədimiz x-dir. Deyir ki, ədədin yarısı ilə dörddə birinin cəmi. Ədədin yarısı deyəndə x bölünsün 2 olur. Üstə gəlinsin, dörddə birinin cəmi deyirsə, bunu da yazırıq 1/4x. Deməli, ədədin yarısı ilə dörddə birinin cəmi qalan hissəsinin 3/x-indən 14 vahid artıqdır. Qalan hissə tapanda bizim ədədimiz x idi. X-in deməli 2də 1-i tapdıq. Tutaq yarısı 1/2-dir. 1/4-ünü tapdıq, 1/4x. Qalan hissəsini tapanda x-dan çıxıram x/2-ni, bir də çıxıram 1/4x-i. Deyir ki, qalan hissəsinin 3/2-sindən, indi qalan hissə bizdə budur, bunun 3/2-sindən 14 vahid artıqdır. 14 vahid artığına bərabərdirsə bərabər işarəsi bərabər qoyuruq. Deməli, baxın dediyimizi təkrarlayırıq. Ədədin yarısı ilə 4də 1-in cəmi bərabər oldu ədədin qalan hissəsi. Yəni x minus yarısı və 4də biri yarısı, deməli qalan hissəsinin 3də x-i 3də 2-yə -si, vururuq və 14 vahid artıq düzərlərinə 14 gəlirik. Bizə deyir ki, bu ədəd aşağıdakılardan hansıdır? Yəni x-i müəyyən eləməliyik. Burdan x-i tapmaq üçün bərabərin sol tərəfini ortaq məxrəci gətirirəm. Ortoq məxrəc 4-dür. 4 2-yə 2 dəfə düşür, olur 2x + x = İndi sağ tərəfə baxırıq. Sağ tərəfdə də ortaq məxrəc 4'dür. 4-ü deməli 1-ə böləndə düşür 4, 4x / 4-ə bölündə olur 2x bir də minus x. Bunu da vururuq deməli 3/2-yə üzərinə gəlirik 14-ü. Deməli sol tərəfdə alırıq ki 4 də 3x bərabərdir. Sağ tərəfdə isə alırıq ki 4-də 4-dən 2 bir də 1-ni çıxanda qalır 1/4. 1/4 vurulsun, daha doğrusu 1/4x vurulusun 3/2 üstə gəlsin 14. Burada deməli davam eləsək nə edə bilərik? Deməli buradan baxın 4 də 3x-ımız bərabərdir. Burdan da ixtisar gedir, qalır deməli aşağıda 2 qalır. 2 vurulsun 3 olur 6 də x üstə gəlsin 14. Burdan 14 bərabərdir 4 də 3x-dan çıxmalıyam 6 də x-i. Bu da bərabər olur. Ortak məxrəc 12-dir. 12 dördü 3 dəfə düşür 3 sün 9x x-ın 12 altıya 2 dəfə düşür ki x. Deməli 14 bərabərdir 7x bölünsün 12 x-lə bərabərdir. 14-ü 12-yə vurub 7-yə bölürəm. 7 ilə 14 ixtisar gedir, 2 qalır. 2-nin də 12-yə vuranda olur 24. Yəni doğru cavabımız D variantıdır. Növbəti 10-cu suala baxırıq. Onda x ədədinin 20-yə bölünməsi ilə alınan qalıq m kvadratına bərabərdir. M-in ala biləcəyi qiymətlərin cəmini tapın. Baxın, hər hansı bir bizə x ədədi verilib. X ədədinin budaqlı bölmə ilə göstərirəm, 20-yə bölünməsindən hər hansı bir ədəd alınır və qalğımız olur M-in kvadratı. Biz sizlə də belə deyək ki, şifrələnmələr keçəndə demişdik ki, e, deməli, bölünənib bölənə bölürük, qismət alırıq və nəticədə qalq alınır. Bu zaman bölənlə qalq arasında elə bir münasibət var ki, həmişə bölən qalıqdan böyük olur. İndi bizdə bölən 20-dir, qalıq isə m-in kvadratıdır. Deməli 20 böyükdür m kvadratından. Bizə deyir ki, m-in ala biləcəyi qiymətlərin cəmini tapın. m-in ala biləcəyi ən kiçik qiymət 0-dır. Demə yazıram m = 0 qiymətini ala bilər. Çünki ədəd bir ədəd digərinə tam bölünürsə qalıq 0-a bərabər olur. m-in ala biləcəyi ən kiçik qiymət 0-dır. Demə m-in üstün növbəti ala biləcəyi qiymət 1-dir. 1-in kvadratı 1 eləyir. Bu da 20-dən kiçikdir. m-in ala biləcəyi növbəti qiymət 2-dir. 2-nin kvadratı 4 eləyir. 4 də 20-dən kiçikdir. Ödüyür. 3 yazsam 3-ün kvadratı 9 eləyir. 20-dən kiçikdir. Ödüyür. 4 yazsaq 4-ün kvadratı 16 eləyir. 20-dən kiçikdir. Ödüyür. Amma 5 yazsaq m-i biz 5 götürsək 5-in kvadratı 25-dir. 25, 25 20-dən kiçik olmur. Yəni burada ödəməyəcək. Deməli M-in ala biləcəyi qiymətlər 0, 1, 2, 3, 4-dür. Biz də bunun cəmini istədiyi üçün toplayıram. Toplayanda nəticədə alınacaq 10. Yəni doğru cavabımız C variantı. Növbəti 11-ci suala baxırıq. 11-ci sualda nə deyilir? Deməli bir ipək topunun 1-ci gün 7-də 4-ü, 2-ci gün qalanının 1/3-i satılandan sonra topda 24 metr ipək qaldı. Topda əvvəlcə neçə metr ipək var idi? Bunu tapmalıyıq. Baxın, əvvəlcə topda neçə metr ipək var idi? Tutaq ki, x-dır. Bilmirəm nə qədərdir. X götürürük. Onda x götürdüm. Deyək ki, bir ipək topunun birinci gün 7/4-ü satılır. 7/4-ü satılırsa, satılan deməli 7/4 x qədər olur. İkinci gün qalanının 1/3-i satılır. Deməli x-dan birinci gün 7/4-ü satılıbsa, 7/4 x-ı çıxıram, qalanı olur deməli 7/3 x. Və bizə deyir ki, ikinci gün qalandan da 1/3-i satılır. Demək, ikinci gündə 7-də 3x-ın da 1/3-i satılıb. 7-də 3x-ın da 1/3-in tapanda vururam 1/3-ə. Bu da bərabər olur 1/7x. Deməli, ikinci gündə 1/7-i satılıb və topda 24 metr ipək qalıb. Deməli, əvvəl x idi. Növbəti gün, deməli, birinci gün satıldı onun 7-də 3x-i, daha doğrusu bağışlayın, 7-də 4x-i. Növbəti gündə satıldı onun 7-də 1x-i. Deməli, x-dan 7-də 4-ün çıxdıq Bir də 7-dən 1-in çıxandan nəticədi topda 24 metr ipək qalır. Onda burada x-i tapmaq üçün ortaq məxrəcə gətirirəm. 7-də 7x - 4x bir də çıxılsın x = 24-ə. Deməli 7-də yeddə, 7-dən 4-ünü bir də 1-i çıxanda qalır 2x = 24. x də bərabərdir 7 * 24 / 2. Budu edəcək 84. Demə, topda əvvəlcə 84 metr ipək var imiş. Yəni doğru cavabımız C variantıdır. 12-ci suala baxırıq. Üç fərqli ədədin cüt-cüt cəmləri uyğun olaraq 38, 46 və 52 olarsa, bu ədədlərdən ən böyünü tapın. Üç dənə fərqli ədəd deyir. Ədədlər haqqında heç bir məlumatımız yoxdur. Ona görə ədədin birini x götürürəm, digərini y, digərini isə z. Bizə deyir ki, üç ədədin, fərqli ədədin cüt-cüt cəmləri Cüt-cüt cəmlər deyirsə, yəni 2+2 toplamaq deyir. Yəni x ilə y-nin cəmi, x ilə z-nin cəmi və y ilə z-nin cəmi. Cüt-cüt cəmlər deyəndə 3 dənə mümkün hal var. Bizə deyir ki, bu cəmlərdən biri 38-dir, digəri 46-dır, digəri isə 52-dir. Bizə deyir ki, bu ədədlərdən ən böyüyü neçədir? Onu tapın. Deməli, baxın, 3 dənə bizə tənlik verilib. Bu ədədlərdən x-i, y-i, z-i tapmalıyam, ondan sonra müəyyən eləməliyəm hansı ən böyükdür. Bax, nəni edə bilərik? Müxtəlif yollan bunlar həllənmək olar. Ən sadə variantlardan biri iki tənliyi tərəf-tərəfə topluyuram. 1-ci tənliklə 2-ciyin tərəf-tərəfə toplasaq, bu zaman alıram 2x + y + z = 38 ilə 46-nı toplayanda alınır 84. Burada y ilə z-in cəmi biz bilirik ki 52-dir. Gətirib y + z-in yerinə 52 yazsam, onda x-imiz bərabər olar. 84-dən 5x-i çıxanda olar 32. Buradan da x-imiz bərabərdir. 32 də 2-yə bölündə düşür 16. Deməli x-imiz 16 imiş. Gətirib tənlikdə x-ın yerinə 16 yazsam, x 16dsa 16-nın üzərinə neçə gəlsəm 38 eləyər. 16-nın üzərinə 22 gəlsəm 38 eləyər. Yəni y-imiz 22 imiş. Digər tərəfdən x-im 16dsa 16-nın üzərinə z eti gələndə 46 eləyir. 16-nın üzərinə neçə gəlsək 46 eləyər, 30 gəlsək 46 eləyər. Deməli x-imiz 16-dır, y-imiz 22-dir, z-imiz isə 30-dur. Bizdən ədədlərin ən böyüğünü istəyirdi, 30-dur, yəni olacaq C variantı. Növbəti 13-cü suala baxırıq. 13-də deyilir ki, eni 18 mm, uzunluğu 45 mm olan düzbucaqlı şəkildə rəngli kağızlardan ən az neçəsini birləşdirmək lazımdır ki, kvadrat formasına kağız alınsın? Deməli baxın, balaca bizə düzbucaqlı şəkildə kağızlar verilib. Bu kağızların bir tərəfi 18-dir, digər tərəfi isə 45 mm-dir. Bizə deyir ki, bu kağızların neçə dənəsini bir yerə yığmaq lazımdır ki, kvadrat forması alınsın. Kvadrat forması alması üçün biz bilirik ki, kvadratın eyni uzunluqlu bir-birinə bərabərdir. Yəni kvadratın dörd tərəfin dördü də bir-birinə bərabərdir. Ona görə ölçüləri 18, 45 olan düzbucaqlardan elə sayı götürməliyəm ki, Ya naşı qoyanda kvadrat yığa bilm. Ona görə nə edirik? Deyirik ki, 18-lə də 45-ə ikisinə də əkob nədir? Yəni ikisinə də bölünə biləcək ədədi tapırıq. Deməli əkob Əkob axtarıram 18-lə 45-ə. Əkob odur ki, ədədlərin ikisinə də bölünən ən kiçik ədəd. Yəni həm 18-ə bölünsün, həm də 45-ə bölünsün və bu bölünən ədədin ən kiçiyi olsun. Demə bu tapmaq üçün əslində şifa ilə gedə bilərsiz və yaxud da yazıldı həll edə bilərsiz. Deməli 18-i götürürəm, vuruqlara ayırıram. 18-i 2-yə böləndə 9 düşür. 9-u 3-ə bölürük, 3 düşür. 3 də 3-ə bölünür. Burda da 45-i vuruqlara ayırırıq. 45-i deməli 3-ə böləndə düşəcək burada 15. 15-i 3-ə bölsəm 5, 5 də 5-ə bölünür. Bu ədədlərdən birini olduğu kimi götürürük. Tuşaq ki 18-i olduğu kimi götürdüm. Deməli 45-də olub 18-də olmayan vuruqlar hansılardı? Biz bilir ki 18-də 2-dən 3 var, 45-də 2-dən 3 var. Yəni bu 3-ləri təzədən götürməyə ehtiyac yoxdur. Amma 45-də 5 vuruğu var. Bu vuruqdan 18-də yoxdur. Deməli bir də 5-ə vurmalıyam. 18 də 5-ə vuranda eləyir 90. Yəni 90 ədədi həm 18-ə bölünür, həm də 45-ə bölünür. Onda baxın 90 ədədi 18-ə bölünürsə neçəyə düşür? 5 dəfə düşür. Ona görə deməli baxın 5 dənə eyni bir düzbucaqlıdan yanaşı şəkildə düzsəm, bu zaman tərəfi 18, 18, 18, 18, 18. Yəni 5 dən düzbucağın yanaşı düzəndə tərəf gəlib çıxır 90-a. Kvadratın tərəfi 90 olur. Və biz də bilirik ki, tərəfi 45 isə, 2 dənə 45-i yanaşı qoyanda 90 alınır. Demə 45 olan tərəflərdən də 22 yanaşı qoymaq lazımdır ki, 90 läsin. Deməli, tərəfi 1845 olan neçə dən düzbucaqlıqdan lazımdır ki, biz bunu yanaşı düzəndə kvadrat ala bilək. Deməli, burada baxın 1 2 3 4 5 6 7 8 9 10. 10 dənəsinə düzmək lazımdı imiş. Yəni doğru cavabımız olacaq B variantı. Növbətə baxırıq, deməli 17-ci suala. 14-cu sualda deyilir ki, ABC ədədinin sağına 8 yazıldıqda alınan ədəd Soluna 2 yazıldıqda alınan ədəddən 3 dəfə böyükdür. A + B + C ifadəsini tapın. Baxın, ABC bizdə hər hansı bir üç rəqəmli ədəddir. ABC ədədinin sağına 8 yazacağamsa, baxın ABC sağına 8 yazanda artıq bu çevrilir, 4 rəqəmli ədəd olur. Yəni min neçəsə, neçə min e, hardası bir ədəd verilibdi bizə. Sonu 8-lə bitən bir ədəd alınır. Və deyək ki, soluna 2 yazıldıqda alınan ədəd Demək yenə ABC ədədi götürürəm. Bu ABC ədədinin soluna 2 yazıram. Soluna da 2 yazanda yeni 4 rəqəmli ədəd alınır. Bu da 2000 neçəsə bir ədəddir. Deyir ki, ABC ədədinin sağına 8 yazılanda alınan ədəd soluna 2 yazıldıqda alınan ədəddən 3 dəfə böyükdür. Yəni ABC 8 ədədi 2000 neçəsə 2000 ABC ədədindən 3 dəfə böyükdür. Onda mən 2000 ABC əddinə 3-ə vursam ABC 8 ədədini almış olaram. Bizə deyir ki, a + b + c ifadəsini tapın. Baxın, bu sualı bir riyazi yolla həllləməyə olar. Yəni mərtəbə vahidlərini ayırmaqla işləyə bilərik. Və ya da ki, bunu şifrələnəmməllər mövzusu kimi işləyə bilərsiz. Deməli, baxın, burada nə edirik? 2000 ABC ədədini vururam burada 3-ə = ABC 8 ədədinə. Buradan biz a-nı, b-ni, c-ni müəyyən edə bilərik. Deyirik ki, c-ni 3-ə vuranda Sonu 8 ilə bitən ədəd alınır. Neçəsini 3-ə vuranda sonu 8 eləyər? 6-nı 3-ə vuranda 8 eləyər. Buradan c-nin 6 olduğunu müəyyən edirik. Gətirəm aşağıda da c var, 6 yazıram. Dedik ki, 3-ü 6-ya vuranda 18 eləyir. 8 yazdıq, 1 yadda düşdü. Növbəti dəfə 3-ü b-yə vururuq. Hər hansı bir ədəd alınır. Üzərinə bu 1 yaddan da gəlirəm, olur 6. Əgər üzərinə bu 1 yaddan gəlməsəydim 6 yox, burada 5 alınardı. Yəni C-nin yerinə 5 olardı. Yəni B-ni 3-ə vururuq. Deməz üzərinə bir yadda gəlmişəm, axırı 6 ilə bitib. Əgər mən B-ni 3-ə vursaydım, alınardı sonu 5-lə bitən bir ədəd. Yaddanə gəlməsəydim. Deməli biz neçəni nəyəsə vuranda sonu 5-lə alırıq? Əgər burada 5 vuruğu varsa, axırı 5-lə bitər. Yəni biz B-ni 5 götürməliyik ki, 5-i 3-ə vuranda 15 ədəsin sonu 5-lə bitsin. Bu zaman yenə bir yadda qalır. Demə burada b-miz 5dirsə, gətirəm b-nin 5 qiymətini yazıram. Deməli 3ü a-ya vurub üzərinə bu 1 yaddan da gələndə sonu 5-lə bitir. Əgər üzərinə 1 yaddan gəlməsəydik sonu 4-lə bitərdi. 3ü neçiyə vuranda sonu 4-lə bitir? 8-ə vuranda. A-mız da demə 8 imiş. A 8-sə 3*8-in 24, 1 yaddan da gəldik oldu 25. 5 yazdık, bu dəfə 2 yadda düşdü. 0.3-ü 2-yə dəvuranda 6 eləyir, 2 yaddandır. Gəldi olacaq 8. Deməli a-mızı 8 imiş. Bizdən a + b + c cəmini istəyir. 8 + 5 + 6. Doğru cavabımız olacaq 19. Yəni C variantı. 15-ci suala baxırıq. Deməli 500 neçə ədədi AB ədədinin 21-in 20 vahid böyükdür. A + B-ni tapın. Baxın bu 5AB ədədi 5 vursun AB demək deyil. 500 nəçə deməkdir? Onun görə yazıram. 500 nəçə ədədi? Üzərinə xətt qoyuram ki, ənd yəni, sürəgəmdə ədəddir. AB ədədinin 21 misli deyəndə AB-ni 21-ə vururuq və 20 vahid böyük deyəndə üzərinə 20 gəlirik. Demə 500 nəçə ədədi bərabərdir AB ədədinin 21 mislindən 20 vahid böyüyə. Burada nə edə bilərik? Baxın, tutaq ki, deyir ki, 492 verilib. 492 = 400 üzərinə gəlsin 92. Mən də burada 500 neçəni götürüb yaza bilərəm 500 üzərinə gəlsin AB iki rəqəmli ədəd kimi. Bu da bərabərdir AB vurulsun 21 üstə gəlsin 20-yə. Buradan baxın 20-ni sola atsam mənfi olur. 500-dən 20-ni çıxanda qalır 480. 480 də bərabərdir 21 dənə AB-dən AB-ni çıxırsınız. Çünki AB solda müsbətdir, sağa atanda mənfi olur. 21 dənə AB-dən AB-ni çıxanda qalır 20 dənə AB. Buradan AB üç rəqəmli ədədini tapsam, AB bərabərdir 480 bölürəm 20-yə. 480-ni 20-yə böləndə düşür 24. Yəni A-mız 2-dir, B-miz də 4-dür. Bizdən də A + B-ni tapmağı tələb eləyir. Deməli A-mız 2, B-miz 4, cəmi olacaq 6. Yəni cavabımız A variantı olur. 16-ya baxırıq. 600AB ədədi AB ədədindən edədi, 51 dəfə böyükdür. AB ədədinin qiymətini tapın. 16-cı sualda eynilə 15 qi məllolunur. Bura da 600AB bizdə 3 rəqəmli ədəddir. Yazırıq bura 600AB = AB ədədindən 51 dəfə böyüksə, o demək ki, AB vurulsun 51-ə. Bizə deyir ki, AB ədədinin qiymətini tapın. 600AB-ni eynilə bayaqki kimi yaza bilərəm 600 + AB şəklində. Bu da bərabərdir AB vurulsun 51-ə. Buradan 600 bərabərdir. AB solda müsbətdir, sağ atsam mənfi olur. 51 dənə AB-dən 1 dənə AB-sini çıxanda qalır 50 dənə AB. Buradan da AB-miz də bərabərdir. 600-ü 50-yə bölünü düşəcək 12. Yəni AB ədədimiz 12 imiş. Biz də elə AB ədədinin özünü istədiy üçün cavabı B variantı götürürük. Növbəti baxırıq 17-ci suala. 17-də yazılıb ki, 5-ci imtahanında topladığı bala görə tələbənin orta balı 74-dən 70-ə düşmüşdür. O 5-ci imtahanında neçə bal toplamışdı? Bunu tapın. Deməli baxın, orta balı tapanda nə edirsiniz? Ümumi ədədi ortadan söhbət gedir. Ədədi ortada ədədləri topluyursuz, sayına bölürsüz. Ümumi şəkildə sizə düstur kimi desəm, tutaq ki, n sayı ədədi toplamalısınız. Onda a1 + a2 + vəsairə vəsairə an bölürsüz n-ə ədəd ortasını tapanda ədədləri toplayıb sayına bölürük. Yəni qaydamız budur. Bizə deyək ki, 5-ci imtahanında topladığı bala görə tələbənin orta balı 74-dən 70-ə düşmüşdü. Demə 4 imtahanından tələbənin ortalaması 74-üymüş, 5 imtahanından ortalama olub 70. Onda belə eləyə bilərik. 4 imtahanından tələbənin yığdığı balların cəmini S ilə işarə edirəm. Bu 4 imtahanından 1-ci, 2-ci, 3-cü, 4-cü imtahanın cəmi S qədər bal yığıb Demə ədədi ortanı tapanda bütün cəmi bölürük sayına. 4 imtahanın cəmi Sdirsə, onda ədədi ortanı tapanda 4-ə bölürəm = 74-ə. Demə bu tələbə 5-ci imtahanından da bal yığıbdı. Bu zaman ədədi ortanı tapırıq, 70-ə bərabər olur. Birinci buradan 4 imtahanından yığdığı balın cəmini tapıram. S-i 4-ə böləndə 74 eləyirsə, demə tələbənin 4 imtahanında yığdığı balın cəmi bərabərdir 74-ü 4-ə vururuq eləyəcəyik. 196. Və bizə deyir ki, tələbənin 5-ci imtahanına görə yığdığı ortalama 74 düş, Demək, bal 74-ə düş 70-ə düşmüşdü. Deməli tələbənin 4 imtahanında yığdığı bal S-dir. S-i də biz müəyyən eləmişik 296. Ona görə tələbənin 4 imtahanında yığdığı balın üzərinə sonuncu imtahanından, 5-ci imtahanından yığdığı balı y ilə işarə edirəm. Y-i gəlirəm. Ədədi ortanı tapanda sayına bölürük, bərabər olur 70-ə. Bu zaman 296 üzərinə gəlsin y bərabərdir 5i 70-ə vuranda olur 350. Buradan da y-imiz bərabərdir 350-dən 296 çıxanda olacaq deməli 54. Demə tələbə 5-ci imtahandan 54 bal yığıbdır. Yəni cavabımız C variantıdır. 18-ci suala baxırıq. Ayselin 125 ədəd, Günnarın isə 70 77 ədəd rəngli karandaşı vardır. Aysel hər gün Günnarə 4 karandaş verir. Neçə gündən sonra Ayselin karandaşları Gülnarın karandaşlarından 16 ədəd çox olar. Deməli gəlin baxaq nə edirik. Sol tərəfdən Ayselin karandaşlarının sayını yazıram. Sağ tərəfdən isə Gülnarın karandaşlarının sayını yazıram. Bizə deyir ki, Aysel hər gün Gülnarə 4 karandaş verir. Deməli Aysel Gülnarə 1 gün 4 karandaş versə, Ayseldən 4 karandaş azalar, Gülnarın karandaşlarının sayı 4 vahid artar. Çünki o 4 karandaşı Gülnara verir. Bu proses bir neçə gün təkrarlanır. Tutaq ki, n sayda gündə Aysel hər gün n sayda gün Gülnara 4 dənə karandaş verir. Bir gün o karandaş verəndə 4 dənə karandaş verir. Amma n dənə gün karandaş verəndə 4 vuruqlu n olur. Bu zaman Gülnarın da karandaşlarının sayı 4n qədər artmış olacaq. Ayselin karandaşların sayı 4n qədər azalırsa, Gülnarın karandaşlarının sayı 4n qədər artmış olur. Çünki Aysel həmin karandaşları Günnarə verir. Bizə deyir ki, neçə gündən sonra Ayselin karandaşları Günnarın karandaşlarından 16 ədəd çox olar. Deməli, n sayda gün aradan keçir. N sayda gündən sonra Aysel 4n Günnarə verir və deyir ki, Günnarın karandaşlarının sayı Ayselin karandaşından 16 ədəd çox olur. Günnarınki Ayseldən çoxdusa, Ayselin karandaşlarının üzərinə 16 gələrəm ki, bərabərla Günnarın karandaşlarının sayına Bu zaman hələ necə edə bilərik? Yazıram 125, üzərinə gəlsin 16, 77 sağda müsbətdir, sola atanda olar -77. Bərabərdir -4n də sağ atanda müsbət 4n olur. 4n-də 4n toplanır. Deməli cəmi olacaq 8n. Buradan baxın, 125-in üzərinə 16 gələndə olacaq deməli 141. 141-dən 77-ni çıxırıq. Olur 64. Deməli 64 = 4n-dən 4-cü cəm 8-in. n də burada bərabərdir 64-ü 8-ə böləndə düşür 8 dəfə. Yəni doğru cavabımız olacaq A variantı. Növbətə baxırıq 19-cu suala. Metal çubuğu 12 bərabər c-yə bölürlər. Hər parça 11 sm daha qısa olsaydı çubuq 15 bərabər c-yə bölünərdi. Çubuğun uzunluğu neçə santimetrdir? Bunu soruşur. Baxın müəyyən bir uzunluğa malik metal çubuq götürürük. Bunu 12 dənə bərabər hissəyə bölürük. Əgər hissələrin hər biri x qədər olsa, 12 dənə belə hissə var. Cəm metal çubuğunun uzunluğu nə qədər olur? x * 12. Yəni bir dənə balaca hissənin uzunluğu x-dısə, 12 dənə belə hissəyə bölünübsə, cəmi olur 12x. Bizə deyir ki, əgər hər parça 11 sm daha qısa olsaydı, yəni x qədər hissəyə yox, x - 11 uzunluğunda olan hissəyə bölsəydim Bu zaman bizdə 15 dənə x - 11 alınardı. Yəni çubuq 15 dənə bərabər hissiyə bölünərdi. Onda biz x qədər hissiyə böləndə 12 dənə çubuq alırıqsa, x + 11 dənə hissiyə böləndə 15 dənə çubuq alırıq. Metal çubuğun uzunluğu sabit olduğu üçün x * 12 bərabər olur x - 11 * 15-ə. Yəni uzunluq sabittir. Sadəcə 12 hissiyə bölürəmsə, hər hissənin uzunluğu x olacaq. 15-ə bölürəmsə hər birsən uzunluğu x-in 11 olur. Bu məsələni həllləsək x-i tapa bilərik. Onda yazıram 12x-in bərabərdir 15x - 11-i 15-ə vurandı 165 alınır. Buradan 165 bərabərdir 15x-dan 12-ni çıxanda qalır 3x. X-imiz də bərabər olacaq, deməli 165-i 3-ə bölürük. 16 3-ə düşür 5 dəfə, 15 də 3-ə düşür 5 dəfə. X-imiz 55-dir. -də. Yəni hər bir hissənin uzunluğu 55 imiş. İndi metal çubuğun uzunluğunu bizdən istəyir. Ya mən x * 12 ilə taparam, ya da x - 11 * 15 ilə. Yəni bir-birinə bərabər olduğu üçün fərqi yoxdur. X * 12 ilə tapsam, x-imiz 55-dir. 55-i vururam 12-yə, bu da bərabər olacaq deməli 660-a. Yəni doğru cavabımız olacaq B variantı. 20-ci suala baxırıq. 14:00-da düzgün vaxtı göstərən saat Hər saatda 5 dəqiqə irəli gedir. Düzgün vaxtdan 22:00 olduğu anda həmin saat neçə dəqiqə irəli gedər, bunu tapmalıyıq. Deməli, baxın, düzgün saat normalda 14:00 göstərir. 14:00 olanda artıq hesablama başlayırsınız. Hər saatda 5 dəqiqə saat irəli gedəcək. Bizə deyir ki, əgər düzgün saat 22:00 olarsa, bu zaman 22:00-a nol qədər Deməli, saat nə qədər irəli getmişdi, onu müəyyən eləyin. 14:00-dan düzgün saatla gedirəm. 22:00-a qədər neçə saat keçir? 8 saat. Deməli, 1 saatda bizim bu saat normal göstərmir, 5 dəqiqə qabağa qaçırsa, onda 8 saat ərzində neçə dəqiqə irəli gedər? X qədər. X-i tapanda 8-i vururam 5-ə, bölürəm belə. O da bərabər olur 40-a. Deməli, 1 saatda bu 5 dəqiqə irəli gedirsə, 14-dən 22-yə qədər 8 saat vaxt keçir. 8 saat ərzində bu 40 dəqiqə rəlli getmiş olar. Ona görə doğru cavabımız A variantı olacaq. 21-ci suala baxırıq. Süd ilə dolu qabın ağırlığı 872 qramdır. Südün üstəbirini boşaltdıqda qabın ağırlığı 652 qram olur. Boş qabın ağırlığı nə qədərdir? Onu tapın. Baxın, süd ilə dolu qab deyirsə, deməli qabın kütləni, kütləsini k hərflə işarə edirəm. Südün kütləsini isə s ilə dolu olduğu üçün elə S olduğu kimi götürürük. Bizə deyir ki, südlə dolu qabın kütləsi 872-dir. Yəni qabın kütləsi ilə südün kütləsi cəmi 872-dir. Və deyir ki, südün üçdə birini boşaldırıq. Bu zaman qabın ağırlığı 652 olur. Yenə yəni, qabın kütləsinin üzərinə gəlirəm. Südün kütləsi S qədərdir. Üçdə birini çıxdıqda yerdə nə qədər qalır? 3/2 S qalır. Və cəmi bərabər olur 652-yə. Bizdən soruşur ki, boş qabın ağırlığı nə qədərdir? Onu tapın. Yəni q-ni müəyyən eləməliyik. Demək, iki dəyişənlə tənliyimiz var. İki dəyişənlə halda həlləmək çətin olduğu üçün biz bunları nə edə bilərik? Tərəf-tərəfə çıxa bilərik. Tərəf-tərəfə çıxsam, q-lər gedər. S-dən 3/2 S-in çıxanı qalır 1/3 S. 1/3 S = 872-dən də, 872 də 652-ni çıxıram. Qalır deməli 220. Onda buradan da S bərabər 223-ü çeviraram, olar 660. Deməli, əgər qab südlə doludsa, içində olan südün kütləsi 660 qram olacaq. Deməli, baxın, südün kütləsi 660 qramdsa, birinci tənlikdən axtarsam, deməli qabın kütləsinin üzərinə 660 qram gələndə alınır 872. Buradan qabın kütləsi nəyə bərabərdir? Qabın kütləsini tapanda 872-dən çıxmalıyəm 660-u. 870-dən də 660-ı çıxanda qalır 212. Yəni doğru cavabımız D variantı olur. Növbətə baxırıq 22-ci suala. 22-ci məsələdə suallardan məsellərə aşağıdakı şərtə əsasən həll eləyin. Şagird aşağıdakı ardıcılıqla ədədləri birdən başlayaraq yan-yana yazır. 1 2 3 4 5 6 7 8 9 10 11 12 və s. Deməli şagird bu ardıcılıqla getsə 22-ci sualda nə deyilir? Şagird 391 ədədini yazdıqda ümilikdə neçə dəfə 8 rəqəmindən istifadə eləmişdi? Onu tapmalıyıq. Baxın, 8 rəqəmindən istifadə eləmiş deyirsə, 8 rəqəmi 8-də işlənir. Sonra 18-də, 28-də, 38-də, 48-də və s. Biz 391-ə gəl gəlinə qədər 1, 2, 3, 4, 5, 6 və s. yazırıq. 380, 381, 82 və s. gəlirik. Ən son 391-də dayanırıq. Deməli 1-dən başlayıb 391-ə qədər ədədləri düzlükdə bu vaxta qədər 8-dən neçə dəfə istifadə olunmuşdu? Bunu bizdən istəyir. Baxın, belə deyək, birinci o hazır formasını deməyəcəm. Necə alınmasını deyirik? Tutaq ki, 1-dən başlayırıq. Deyirik ki, ilk dəfə 8 elə 8-lə istifadə olunub. 8-dən sonra gəlir 18. Sonrakı ədəd 28, 38, 48, 58, 68, 78, növbəti olur 80. 81, 82, 83, 84, 85, 86, 87, 88, 89, növbəti olacaq deməli 98. Baxın, 8-in işləndiyi ədədlərin sayı cəmi nə qədər olur? 19 dənə ədəd olur. Və bu ədədlərdə də 88-də 2 dəfə 8 istifadə olunub. 19 dənə cəm ədəddə 8 rəqəmi var və 88-də 2 dəfə istifadə olunduğu üçün 19-un düzərlərinə bir gəlirəm. Cəmi 1-dən 100-ə qədər olan ədədlərin içində 20 dəfə 8-dən istifadə olunmuş olur. Ona görə baxın, bunu indi biz qayda çıxartsaq, deyə bilərik ki, 1-dən 100-ə qədər 100 özü daxil olmamaqla hər bir rəqəmdən sıfır xaric hər bir rəqəmdən 20 dəfə istifadə olunur. İstəyir 8 olsun, istəyir digər rəqəmlər. Onda belə yazıram. Baxın, 1-dən deməli 99-la -da daxil olmaqla 10 ədədlərinin içərisində hər bir rəqəmdən cəmi 20 dəfə istifadə olunub. Eləcə də 8. Növbəti 100-dən 200-ə qədər aralığa axtarırıq. Demə 100-dən 200-ə qədər aralığa axtarsam, növbəti baxın gələcək bizdə 108, 118, 128 və s. Demə 100-dən 200-ə qədər bir dənə dəyişən əvvəldə 100 sözünə deməyimizdir. Qalın ədəd olduğu şəkildə gedir. Ona görə 100-dən 200-ə qədər olan ədədlərin içərisində 78-dən 20 dəfə istifadə olunacaq. Yəni də 200-dən 300-ə qədər olan ədədlərin çərilsində də yenə 8-dən 20 dəfə istifadə olunur. 300-dən, deməli, ən sonuncusu hansıdır? 391. 391-ə qədər olan ədədlərin içində 8-in sayını tapmalıyıyam. Biz bilirik ki, 300-dən 400-ə qədər olan ədədlərin içində 8-dən 20 dəfə istifadə olunur. 391-dən 400-ə qədər bir dənə orada istisna olaraq 398 var. Onda mən 300-dən 400-ə qədər 20 dəfə istifadə olunubsa, 391-dən 4 zərfsinə bir dənə 398 var. Əgər mən bir dənə bu ədədi çıxsam, yerdə qalır 19 dənə ədəd. Deməli 300-dən də 391-ə qədər olan ədədlərin içərisində deməli 8-dən 19 dəfə istifadə olunubdur. Bizə deyir ki, cəm neçə dəfə 8 istifadə olunub? Deməli bunları toplayıram. 20, 20, 20, üzərinə də 19 gəlirik, olur 79. Deməli cəm 79 dəfə 8-dən istifadə olunub. Yəni bu şəkildə həll edirik. Növbəti 23-ə baxırıq. 20-ci -si yazılıb ki, şagird dömlükdə 18 dəfə 5 rəqəmindən istifadə elibsə, yazdığı son ədəd hansıdır? Onu tapın. Biz dedik ki, 1-dən 99-la -da daxil olmaqla hər bir rəqəmdən o vaxta qədər, deməli 20 dəfə istifadə olunur. Onda 18 dəfə 5-dən istifadə eləmişsə, sonuncu 5-in çıxdığı ədədlər 95-dir. 95-dən əvvəl var 85, 85-dən əvvəl var 75, 75-dən də əvvəl 65 var. Demə şahir 95-i yazanda 20-ci dəfə 5-dən istifadə eləyir, 85-i yazanda 19-uncu dəfə 5-dən istifadə eləyir, 75-i yazanda isə 18-inci dəfə 5-dən istifadə eləyir. 65-i də yazanda 17 dəfə 5-dən istifadə etmiş olur. Bizə deyir ki, yazdığı son ədəd hansı olub onu tapın. Əgər o 65-i yazıbsa, deməli 17 dəfə 65-ə qədər ədədləri düzəndə 17 dəfə 5-dən istifadə eləmiş olur. Bizə isə 18 dəfə istifadə eləməyə lazımdır. Ona görə 65-dən kiçik ədədlər varsa variantdan onu atmalısınız. Demək şagird gəlib 75-i yazanda artıq o 18-inci dəfə 5-dən istifadə eləyəcək. Demə 75-ə qədər hansı ədəd olur olsun, məsələn 66, 68, 69. Bu zaman o 17 dəfə 5-in istifadə etmiş olur. Həmin ədədləri yazdıqda ona görə 75-dən kiçik olan variantları çıxırsınız ki, 75-dən kiçik varsa bura qədər 17 dəfə 5-dən istifadə edilib amma 75-i yazanda artıq 18-inci dəfə olur. İstəyir 76 olsun, 77, 78, 79, 80, 81, 82, 80, 84. Bu ədədləri də yazanda o 18-inci dəfə 5-dən istifadə eləmiş olur. Amma 85-i artıq yazsa olur 19. Deməli 75-dən 85 daxil olmamaqla bu aralıqda olan ədədləri yazdığımızda o 18 dəfə bu vaxta qədər 5-dən istifadə edibdi. Demə bu aralıqda olan variantlar hansı var? Bir dənə 84 var. Demə 85 də artıq 19-cu olduğu üçün götürmürük, 84-ü götürməliyik. Yəni variantda 75 daxil olmaqla 85-ə qədər olan ədədlərdən hansı varsa götürməlisiniz. E variantı uyğun gəlir, yenini götürürük. Növbəti baxırıq 24-cü suala. 24-də deyək ki, pilləkənləri 2-2 çıxıb 3 üst düşən adam 20 addımda pilləkənləri çıxıb düşdüyünə görə pilləkənin neçə pilləsi var? onu soruşur. Baxın, pilləkənin 2 2 çıxanda biz pillənin birinə ayağımızı qoyuruq, birinə ötürürük. Baxın, tutaq ki, bu pilləkəndir. Bu pilləkəndir. Bu pilləkəni 2 2 çıxmaq istəyirəmsə, bu zaman pillənin birinə ayağımızı qoyuruq, ortada bir dənəsini ötürürük. Yenə birinə ayağımızı qoyuruq, birinə ötürürük. Yenə birinə ayağımızı qoyduq, birinə ötdük, digərinə ayağımızı qoyduq. Bu deməkdir. Amma pilləkəni üç üst düşən adam deyirsə, bu zaman baxın, yenə pilləkən çəkirəm. Nə dərəcədə pilləkənə oxşadı bilmirəm. Siz təsəvvür eləyin ki, pilləkəndir. Demə baxın, pilləkən üç üst düşür. Bu zaman yuxarıdan gəlirəm, tutaq ki, birinci pilləyə ayağını qoyub. Üç üst düşəndə 2 dənə addım buraxır, gəldi üçüncüyə ayağını qoydu. Yenə 2 dənə addım buraxdı, üçüncüyə ayağını qoydu. Yəni bu şəkildə düşməlidir. Bizə deyir ki, pilləkənə 22 çıxıb. Üç üst düşən adam cəmi 20 addımda pilləkənə çıxıb düşür. Tutaq ki, bu adam pilləkənə x qədər addımla çıxıbdır y-də addıma düşübdü. Onun deməli istifadə etdiyi addımların, yəni istifadə etdiyi addımların cəmi sayı x+y olur. Bizə deyir ki, cəmi addımların sayı nə qədər imiş? 20 addımda pilləkənə çıxıb düşüb. Pilləkənə çıxanda x-ə də addıma çıxdı, y-ə də addıma düşdü. Deməli cəmi 20 addım istifadə elədi. Bu adam pilləkəni 2-2 çıxırsa, deməli hər bir pillədən bir ayağını pilləkənə qoyur. 2-ci çıxırsa, x addıma pilləkənə çıxıbdır. Onda pilləkənin ümumi pillərlərin sayı 2x olur. Əgər bu adam həmin pilləkəndən sövbəkdədir. Həmin pilləkəni 3 üst düşürsə, y qədər addıma düşüb. Onda cəmi pillərin sayı 3y olur. 3 üst düşdüyü üçün. Pilləkəndəki pillələrin sayı sabitdir, yəni dəyişməzdir. Bu o demək ki, 2x-imiz bərabərdir 3y-ə. Deməli 2 tənliyi aldıq. x + y = 20-yə, 2x də bərabərdir 3y-ə. Pilləkənin neçə pilləsi var, onu istəyir. Yəni ya 2x tapmalıyıq, ya da 3y tapmalıyıq. Bunu tapmaq üçün nə edə bilərəm? Baxın, birinci verilən e, tənliyin hər iki tərəfini 2-yə vururam. x + y = 20-nin hər iki tərəfin 2-yə vururam. Bu zaman alıram ki, 2x + 2y = nə? 40-a. 2x-ımız da şərtə görə nədir? 3Y 3y-dir. Gətirib 2x-in yerinə 3y yazsam, 3y + 2y = olur 40-a. Deməli 5y-imiz 40 olur, y də bərabərdir 40-ın 5-ə nisbəti. Bu da eləcə 8. Y qım deməli 8-dir. 3 * 8-in nəçə olur? 24. Yəni 3 üstü 8-ə vuranı 24 edir. Pilləkən 24 pillədən ibarətdir. Və ya 3 * 8-in 24. 2-ni də neçəyə vursam 24 edir? 2-ni də 12-yə vursam. Demə bu adam pilləkəni 2-2 çıxanda 12 pilləyə çıxır, 3 üstü düşəndə 8 addıma düşür. Cəmi addımların sayı da 12 + 8-dir, 20 edir. Ödür və pilləcəninə pillələrin sayı istəyir ki, 2 * 12 = 24 olsun, 3 * 8 = 24 olsun. Yəni 24 pillədən ibarətdir A variantı. Növbəti 25-ci suala baxırıq. Sinifdəki şagirdlər sıralara 2-2 otursalar, 3 şagird ayaq üstə qalar. 3-ü otursalar, 2 sıra boş qalar. Sınıftakı şagirdlərin sayını tapın. Baxın, tutaq ki, sinifdə olan partalar, yəni parta, sıra deyəndə partalara nəzər tutur. Partaların sayı x qədərdir də şagirdlər 2-2 oturanda bir partada 2 nəfər oturursa x sayda partada x vurulsun 2 qədər şagird oturur. 3 nəfər də ayaq üstə qalırsa sinifdə olan şagirdlərin sayı 2x + 3 olur. Deməli x sayda part olduğu üçün bir partada 2 nəfər oturursa 2x qədər adam oturub 3 nəfər də ayaq üstə çıxı cəmi sayı olur 2x + 3. Və oxta ki bizə deyir ki əgər 3-üsü otursalar 2 sıra boş qalar. Biz bilir ki, cəmi sıraların sayı x-ə dərdir. 2-si boş qalarsa, onda dolu sıraların sayı olur x-2. Və 3-üç oturublar deyir. Demək, bir sırada 3 nəfər oturursa, x-2 sayda olan sırada x-2 vurulsun 3 nəfər oturmuş olur. Və sinifin də şagirdlərin sayı sabit olduğu üçün 2x+3ümüz bərabərdir x-2 vurulsun 3-ə. Buradan biz x-i müəyyən edə bilərik. İndi baxın 2x + 3 = bu biri mötərizəni vurub atsam 3x + 6 alınır. İndi 2x-ı sağa atsam 3x 2x mənfi olacaq -2x = 3 də soldadır, 6-nı da sola atsam müsbət 6 olur. Demə 9-da bərabər olur 3x-dan 2x-i çıxanda x-a. Deməli x-imiz 9-dur. Yəni sinifdəki sıraların sayı 9-dur. Biz də sinifdəki şagirdlərin sayını istəyirik. Şərtlərsən ya 2x+3-nı taparam, ya da x-2 vurulsun üstünə taparam. Yəni eyni bir şeydir, dəyişənincə yoxdur. 2x+3-nı tapsam, deməli 2-ni vururam, x-imiz 9-dur, 9-a üzərinə gəlirəm 3-ü. Bu da eləyir 18+3 = 21-ə. Yəni doğru cavabımız B variantıdır. Növbətə baxırıq 26-cı suala. 26-da deyilir ki, rəqəmləri müxtəlif olan fərqli 4 iç rəqəmli ədədin cəmi 318 olarsa Bu ədədlərdən ən kiçiyi ən az neçə ola bilər onu tapın. Baxın, şərt nədir? Deməli, 4 dənə fərqli olan, yəni bir-birinə bərabər olmayan 4 dənə ədəd götürməlisiniz. Bu ədədlərin rəqəmləri müxtəlif olmalıdır. Yəni təkrar rəqəmi olan bir ədəd olmamalıdır və bu ədədlər kiçirəgənlə olmalıdır. Bu 4 dənə ədədin cəmi 318-dir. Bizə deyir ki, bu ədədlərdən ən kiçiyi ən az neçə ola bilər onu tapın. Baxın, ən kiçinin ən azını tapmaq üçün Yen yəni, kiçiyədədim bacardığımız qədər kiçik qiymətin götürmək üçün o bir ədədləri o qədər böyük götürməlisiz ki, bu kiçiyədə də minimal bir qiymət qalsın. Bizə deyək ki, iki rəqəmli ədəddir. İki rəqəmlidirsə, demə mənə lazım onun x ədədi hansıdır ki, bilmirəm. Aydındır? Yəni ən kiçik minimal ədədim x ədədi hansıdır bilmirəm. Bu x-i tapmaq üçün digər yerdə qalan 3 ədədimi bacardığım qədər böyük götürürəm. Yəni bacardığım qədər böyük götürürəm ki, x-a minimal bir qiymət qalsın. Bizə iki rəqəmli deyirsə, iki rəqəmli ən böyük ədədimiz 99-dur. Yəni digərlərini maksimal 99 götürə bilərəm. Amma rəqəmləri müxtəlif şərti olduğu üçün 99 götürə bilmirik. 99-un rəqəmləri təkrarlanır. Ona görə ən böyük rəqəmləri müxtəlif götürə biləcəyim ədəd 98-dir. Və digər ədədləri artıq 98 götürə bilmirəm, çünki fərqli 4 dənə ədəd deyir. Ona görə digərini 97 götürərəm, ən böyük, digərini isə maksimal ola biləcəyi qiymət 96 götürərəm. Bizə deyir ki, bu 4 dənə ədədin cəmi bərabərdir 316-ya. 318-lə bağışlayın. Buradan x bərabərdir 318-dən çıxıram 98-i, 97-ni, 1 də 96-nı. Deməli 318-dən çıxırsız bu 3 dənə ədədin cəmini, yəni 291-i bərabər olacaq 27-yə. Demək, çi ədədin ala biləcəyi minimal qiymət 27-dir. Deməli buradan belə bir qayda müəyyən elədik ki, Kiçiyə dedim minimal ala biləcəyi qiyməti tapmaq üçün digər yerdə qalan ədədləri ən böyük ədədlər götürürük. Yəni digərlərini o qədər böyük götürməliyik ki, bizə lazım olan ədədə ən az qiymət qalsın. Növbətə baxırıq 27-yə. 27-də deyilir ki, iki rəqəmli 4 fərqli natural ədədin ədədi ortası 19-dur. Bu ədədlərdən ən böyüyünün maksimumunu tapın. Deməli baxın, iki rəqəmli 4 fərqli natural ədədin ədədi ortası 19-dur. 4 dənə ədədin ədəd ortasını deyəndə bu 4 ədədi toplayıb sayına, yəni 4-ə bölürəm, bərabər 19-a. Tutaq ki, bu 4 dənə ədədin cəmini x işarə edirəm. X-i bölürəm 4 dən olduğu üçün 4-ə, bərabər 19-a. Onda buradan alırıq ki, 4 dənə ədədin cəmi, yəni x bərabərdir 19-u 4-ə vuranda alınır 76. Deməli, 4 dənə ədədin cəmi 76 imiş. Bizə cəmi birbaşa verməmişdi, dolayısı ilə cəmi müəyyən elədik. Deyir ki, bu ədədlərdən ən böyüyünün maksimumunu tapın. Baxın, ən böyüyün maksimalını, ən böyük qiymətini tapmaq üçün bu dəfə digərlərini bacardığımız qədər kiçik götürürük. Demək, böyüyün daha da böyük qiymətini tapmaq üçün digərlərini kiçik götürməliyəm. Kiçiyin ən kiçiyini tapmaq üçün digərlərini böyük götürməliyəm. İndi bizdən böyüyün ən böyüyünü istədiyi üçün digərlərini kiçik götürürük. Ən kiçik mənim götürə biləcəyim 2 rəqəmlidir. 2 rəqəmli ən kiçik götürə biləcəyim ədəd 10dur. Növbəti ən kiçik rəqəmli ədədimiz fərqli sözü olduğu üçün yenidən 10 götürə bilmirəm. 11-dir. Və bizə rəqəmləri fərqli şərtlə vermədiyi üçün 11-də rəqəmi eynidir, götürə bilərik, mümkündür. Növbəti 11-dən nisbətən böyük ədədimiz 12-dir. 4 dənə ədəd deyirdi. 3 dənəsini 10, 11, 12 götürdüm. Digərində də y yazıram. Bərabərdir 76-ya. Buradan y = 76-dan çıxıram 10, 11, 12-nin cəmi. 10-dan 11-ciyəmi 21, 12-də gələndə olur, deməli 43. Başlayın 33. Deməli 76-dan 33 çıxanda qalır 43. Yəni doğru cavabımız olacaq D variantı. Növbəti 28-ə baxırıq. Rəqəmləri fərqli 4 müxtəlif ədədin cəmi 225-ə bərabərdir. Bu ədədlərin ən böyüyü ən az neçədir? Deməli baxın 4 dənə ədəddir və 4 də bir-birindən fərqli ədəddir və bunların rəqəmləri də fərqlidir. Bu ədədlərin cəmi 225-dir. Bizə deyir ki, böyük ədədin minimal qiymətini tapın. Yəni ən böyüyü ən az neçə ola bilər onu tapın. Deməli, baxın, böyüyün minimal qiyməti və yaxud minimalın, e, yəni ən kiçiyi ədədin maksimal qiymətini tapmaq üçün bu zaman ədədlərin cəmini bölürük sayına və alınan ədədlər üzərində müəyyən dəyişiklik edirik. Demə böyük ədədin ala biləcəyi ən kiçik qiymət tapmaq istəyirəmsə və yaxud Kişi ədədin alacağı ən böyük e, qiymətini tapmaq istəyirəmsə, bunun üçün bir dənə qayda var. Ədədlərin cəmi nədirsə, 225-i 225-i 225 sayı 4-dür. 4-ə bölməliyəm. 225-i 4-ə böləndə 22 4-ə 5-də və düşür. 5 * 4 = 20, qalır 2. 5-də gətirdik, 25-də 4-ə düşür 6 dəfə. 6 * 4 = 24. Qalıq da qalır, 1 də qalığımızdır. Deməli baxın, 4 dənə ədəddir. Mən təxmini bunlara 56, 56 aldım. Götürürəm, yazıram bura 56, 56, 56. Qalğın da 1 var. Qalğığı da 1-in üzərinə gəlirəm, yazıram 57. Deməli baxın, ədədlər bizə deyir ki, 4-də müxtəlifdir. 4-də müxtəlifdirsə, mən bura 3 dənə 56 yazmam, biraz yaxşı bir şey deyil. Deməli, ədədlərin üzərində müəyyən düzəlişlər eləməliyik. Nəniyə bilərəm? 1-ci 56-dan 1 vahid çıxsam, qalır yerdə 55. Amma bizim rəqəmləri fərqli şərtimiz var. 55 ola bilməz. 56-dan əgər mən 2 vahi çıxsam, qalır necə? 54. Deməli 54. Digər 56-nın üzərinə o 2 vahi gəlsəm, bu da olur 58. Deməli ədədin hər hansı birinin üzərindən 2 vahi götürüb, digərini əlavə edirəm ki, ədədlərimiz fərqli ədədlər olsun. Deməli bu zaman ədədin biri 54 olur, biri 56 olur, biri 58 olur, biri də 57 olur. Bizə deyir ki, bu ədədlərin ən böyüyü ən az neçə ola bilər? Baxın, böyüyün ən az qiymətini tapmaq üçün Və o kiçiyin ən böyük qiymətini tapmaq üçün ədədləri böldük, daha doğrusu cəmi böldük sayına, alınan ədədin üzərinə cüzi dəyişikliklər eləyirik ki, verilən şərtə uyusun. Deməli, ən böyük ədədin ala biləcəyi minimal qiymət tapmaq üçün biz bilirik ki, ədədlər arasında fərq az olmalıdır. Yəni elə götürməlisiniz ki, kiçik ədədlə böyük ədəd arasında fərq az qalsın. Burada 54, 56, 57, 58-dən ən böyüyü 58 olduğu üçün, deməli, böyük ədədin ala biləcəyi minimal qiymət 58-dir. Əgər məndən soruşsa ki, kiçiyədədin ala biləcəyi maksimal qiymət də bu zaman digərdir, 54. Növbəti məsələ 29. 29-da yazılıb ki, rəqəmləri fərqli müxtəlif 3 ədədin cəmi 367-yə bərabərdir. Bu ədədlərin ən kiçiyi, ən çoxu nəçə ola bilər? Eyni bayaqki sualdır. Bayaq dedik ki, kiçiyin maksimalı və yaxud da böyüyün minimalını tapmaq üçün ədədlərin cəmini sayına bölürük. Demə 3 dənə müxtəlif ədəd deyirsə 367-ni bölürəm 3-ə. 3 üçə 1 üç dəfə də düşür. Deməli 6 üçə 2 dəfə düşür. 7 də üçə 2 dəfə düşür. 2 üçün 6 olur. Qalğın qalır deməli 1. Demə burada yazırıq 122, 122. 1 də də qalğın var. Gəlirəm 1-in üzərinə olur 123. Demə şərtə görə rəqəmlərin müxtəlif şərtimiz var. Rəqəmlərin müxtəlif şərti deyirsə bu zaman nə edə bilərəm? Məsələn 122-lərin ikisində 2-lər ikilər var. Yəni 2 də 2 olması normal hal deyil. Əgər mən 122-nin 1-inin üzərindən 1 vahid götürsəm, onda olar 121. Bu dəfə 1-lər təkrarlanır. Yəni bu hal ödəməyəcək. Əgər mən 122-dən 2 vahid çıxsam, yerdə qalar 120. Bütün rəqəmləri fərqli olar. Bu bir 122-nin üzərinə o 2-ni gəlsəm, bu da olur 124. Bunda bütün rəqəmləri fərqli olur. Deməli rəqəmləri fərqli və 3 dənə müxtəlif ədəd aldıq. Bizə deyir ki, bu ədədlərdən ən kiçiyi, ən çoxu neçədir? Ən kiçiyi aldıq neçə 120. Deməli, kiçik ədədin ala biləcəyi maksimal qiymət 120 imiş. Yəni doğru cavabımız A variantıdır. Əgər bizə desək ki, böyük ədədin ala biləcəyi minimal qiymət bu zaman 124-ü götürərdik. Deməli, böyük ədədin minimal qiyməti, kiçik ədədin ala biləcəyi maksimal qiymət eyni bir qaydanın həll olunur. Növbəti baxırıq 30-cu suala. Rəqəmləri müxtəlif, rəqəmlərinin hasili 140-a bərabər olan 3 rəqəmli ən böyük ədədin 3-cü rəqəmini tapın. Deməli baxın, rəqəmləri müxtəlif olsun. Rəqəmlərinin hasili 140-a bərabər olan 3 rəqəmli ədəd olmalıdır. 3 rəqəmli ədəd isə 3 dənə xətt qoyuram ki, hərəsi bir dənə ədədin yeridir. Deməli 3 dənə rəqəmin hasili 140-dır. Ona görə nə edəcəyik? 140-ı götürüb vuruqlara ayırırıq. 140-ı vuruqlara ayıram ki, görüm hansı ədədlərin hasilidir. 142-ni 2-yə bölsəm düşür 70. 70-i 2-yə bölsəm düşür 35. 35-i 5-ə bölsəm 7 alınır. 7 də 7-yə bölünür. Deməli bizə demiş ki, 3 dənə 3 rəqəmli ədəddir. Am mən burada 4 dənə vuruq aldım. Demə bu vuruqlardan hansı ikisini bir-birinə vurmalıyam ki, burda 3 dənə müxtəlif rəqəm alım. Onda baxın 2-ni 5-i vursam 10 eləyə, yəni 2 rəqəmli ədəd alınır olmaz. Biz bilirik ki, hər bir və deyək ki, hasilimiz 1 dənə rəqəm olmalıdır. 2-ni 7-ni də vursam yenə 14 eləyir, bu da ödəmiyəcək. Amma 2-ni 2-yə vursam 4 eləyər, bir rəqəm burdan alınar. Digər rəqəm elə var 5-dir, digəri isə nədir? 7-dir. Deməli biz 4 dənə rəqəm almışdıq. Almız üstünə rəqəm var idi. Ona görə 2 dənə rəqəm bir-birinə vurdum ki, rəqəm sayı azalsın, bizdən sürəgənin ədəd istəyir. Yəni bu şəkildə tapaq. Əndə rəqəmləri müxtəlif deyirdi. Rəqəm 1-ni 4 tapdıq, 1-ni 5, 1-i 7 tapdıq. Bizə deyir ki, ən böyüğünü tapın. Ədədin ən böyük olması üçün Onun böyük mərtəbə vahidinə daha böyük qiymət yazırıq. 1-ci mərtəbə vahidinə ən böyük qiyməti yazırıq, 7-ni, sonrakını 5-i yazıram, sonrakını isə 4-ü yazıram. Bizim 3-cü rəqəmi istəyir. 3-cü rəqəm 4-dür, yəni cavabımız C variantıdır. Növbətə baxırıq 31-ci suala. 31-ci sualda 21300AB ədədini 15-ə böldükdə alınan qalıq 3-ə bərabərdir. A+B cəminin ala biləcəyi ən böyük qiyməti tapın. Baxın, burada götürüb mən bunu kəsr kimi yazsam, daha doğrusu, budaqlı bölmə kimi yazsam, 21300 AB ədədini götürüb biz 15-ə bölməliyik. Qalıqda da düşməliydi 3. Bizə deyir ki, bu halda AB ədədini ala biləcəyi ən böyük qiyməti tapın. Baxın, əgər qalıqda 3 düşürsə, biz bilirik ki, hər hansı bir ədəd 15-ə bölünməsi üçün 1 üçə, 1 də beşə bölünməlidir. Çünki 15-in vuruqları 3-dən 5-dir. Ədədin 15-ə bölünməsi üçün 3-ə və 5-ə bölünməlidir. 5-ə bölünən ədədlərin sonu 5-lə və ya 0-la bitir. Normalda 21300AB ədədinin sonu ya 0-la bitməlidir ya da 5-lə bitməlidir. Deməli, burada 3 qalığı varsa, deməli əgər sonu 0-la bitirsə, normalda 3 qalığı olanda 0-ın üzərinə 3 gəldin, sonu 3-lə bitmiş olacaq. Və yaxud digər halı yazıram 21300AB. Demə bölürük bunu 15-ə qalıqda düşüb 3. Deməli, digər halda tutaq ki, ədədin sonu 5-dən bitir. Bilirik ki, 15-ə bölünməsi üçün sonu 5-lə bitməlidir. Əgər 3 qalığı varsa, qalığı da özünə gələn 3-ü almalıdır, sonu 8-lə bitməlidir. Yəni gəlib axırı 8-lə bitən ədədi 15-ə böləndə tam düşür, qalıq qalır orada 3. Yəni 3 qalığımız olur. İndi burada müəyyən eləməliyik ki, hansı halda a + b cəmi ən böyükdür. 1-ci halı yoxlayıram. Deyirəm, 1-ci halda tutaq ki, gəlin baxaq. 21 ədədini 15-ə bölürük. İki rəqəmli sayı ayırıram. 21 15-ə böləndə düşür 1 dəfə. 1 15-ə vuranda alınır 15. Çıxıram, qalır burda 6. 63 15-ə böləndə düşür 4 dəfə. 4 15-ə vuranda olar 60. Qalır burda 3. Deməli, ən böyük olması üçün burada 30 neçəsini götürməliyəm, düzdürmü? A-nı elə bir qiymət götürməliyəm ki, ən böyük olsun. Tutaq ki, A-nın ala biləcəyi ən böyük qiymət 9 yazdım. 39-u 15-ə böldüm. Deməli maksimal qiymət istədiy üçün a-nı 9 götürürəm. Görüm ödəyir yoxsa yox. Yəni ödədiyini yoxlamaq üçün qalıq üç qalırsa deməli ödəyir. Yəni buradan bilə bilərik. 39-u 15-ə böləndə düşür 2 dəfə. 2-ni 15-ə vuranda 30 alınır, qalır 9. Bu 3-ü də b-nin də 3 qiymətini gətirirəm. 93-ü 15-ə düşür. Deməli 6 dəfə. 6-nı 15-ə vuranda olur neçə? 90. Qalacaq qalıq 3. Deməli qalıq üç qiymətini aldısa deməli doğru götürmüşük. Biz a-nı burada 9 qiyməti yazdıq. Gördüyük a-ya 9 yazanda deməli qaldığın 3 qiyməti ödəyir. Bu halda baxın a ilə b-nin cəmi a-nı 9 tapdıq, b-nı 3 tapdıq, cəmi oldu 12. İkinci variantı yoxlayıram. Deyirəm yenə 21-i ayırıram. 21, 21 götürürəm 15-ə bölürəm. Tüşür 1 bir dəfə. 1-i 15-ə vuranda 15 eləyir. Çıxanda qalır 6. 3-ü gətirdik. 63 15-ə böləndə düşür 4 dəfə. 4-ü 15-ə vuranda olar 60. Qaldır burda 3. Üç. Deməli, 3-ün yanında elə bir ədəd götürməliyəm ki, bu 15-ə böləndə qalıq qalsın 3. Üç. Əgər 3-ün yanında mən maksimal 9-u götürsəm, 39-u 15-ə bölsəm, deməli 2 dəfə düşəcək, bayaqçı ki, kimi 9-u qalacaq. Sonra 98-i 15-ə böləndə 6 dəfə düşür 8-i qalır axı, ödəyən deyil. Ona görə bu halda 9 yazmıram. 90-dan e, bir az kiçik 15-ə bölünən hansı ədəd var? 75 var. 75 olduğu üçün a-nın qiymətini 7 götürürəm. Deməli 37-ni 15-ə bölük 2 dəfə düşür. 2 * 15-in 30 edir. Burda 7 qalır. 8-i də gətiririk. 78 də 15-ə düşür deməli 5 dəfə. 5-i də 15-ə vuranda alınır 75. Qalır burada 3. Qalıq üç qaldısa deməli düzəlləmişik. Bu dəfə a ilə b-nin cəmi 7 ilə 8-in cəmi 15 edir. a ilə b-nin cəminin ala biləcəyi maksimal qiyməti istəyir. Bağ 12 almışdıq, indi 15. Ən böyük qiymət 15-dir, C variantını götürməliyik. 32-ci suala baxırıq. Şagird 1-ci gün 10 səhifə oxudu kitabı. Hər gün əvvəlki günə nəzərən 2 səhifə çox oxuyaraq bütün kitabı 8 günə qurtardı. Kitab neçə səhifədir? Onu bizdən istəyir. Deməli, 1-ci gün şagird 10 səhifə oxudu. Hər gün əvvəlkindən 2 səhifə çox oxuyur. 1-ci gün 10 səhifə oxudu. 2-ci gün 10-dan 2 vahid artıq, 12. 3-cü gün bundan 2 vahid artıq, 14. Növbəti 16, növbəti 18, növbəti 20, növbəti 22, növbəti 24. Deməcə neçə gün olur? 1 2 3 4 5 6 7 8 gün olur. 8 günə o kitabı qətarıbsa, kitab neçə səhifəldi? Demə 1-ci gün 10 oxunmuşdu. 2-ci gün 12 oxudu, üzərinə 12-nə gəldim. Sonra 14 daha səhifə oxudu, üzərinə 14 gəldik. Və növbəti bu ədədlərin hamısını topladıq. Ya ədədləri adi qaydada toplayıb yazarıq ki, nəyə bərabərdir? Bir-bir toplayarıq, ya da o bayaq ki izahat elədiyimiz ədədi sistem düsturundan istifadə edirik. Adi qaydada toplasam, 10 ilə 12 gəlsəm 22 eləyir, üzərinə 14 gələndə 36 eləyir, üzərinə 16 gələndə 52 eləyir. 52-nin üstünə 18 gəlsəm 70 eləyir, 20 gələndə 90, 22 gələndə 112. 24-də gələndə alınır 136. Yəni doğru cavabımız olacaq B variantı. Ədədi silsən cəm düsturundan da istifadə etsək, deyirdik ki, SN bərabərdir birinci həddin üzərinə sonuncu həddi gəlib bölürdük 2-yə, vururduq n-ə. Ədədi silsən düsturunu istənilən halda istifadə etmək olmaz. O vaxt istifadə elə bilirik ki, hər bir növbət ədəd əvvəlkindən eyni qədər böyük olsun və ya kiçik olsun. Burada hər bir ədəd əvvəlkinin 2-də artığı olur. Deməli, ədədi silsiləncəm düsturunu tətbiq edə bilərsiniz. Silsilənin cəmi S bərabərdir. Deməli, birinci həddimiz 10-dur, sonuncu həddimiz 24-dür. 10-la 24-ü toplayıb 2-yə bölürəm, vururam sayına. 8 gün olduğu üçün 8-ə vururuq. Bu da bərabərdir 2-nə 8 ixtisar gedir, qalır 4 vurulsun. Onun üstünə 24 gəldikdə 30 olur 34. 34 də 4-ə vuranda alınacaq 136. Yəni yenə də B variantını almış oluruq. Növbətə baxırıq deməli 33-cü suala. 33-cü yazılıb ki, bir miqdar pul 10 nəfər arasında bərabər olaraq paylanacaq. Əgər pul 8 nəfər arasında bölüşdürülsəydi, hər adama 2 man daha çox pul düşərdi. Buna görə paylanacaq pul nə qədərdi? Onu tapın. Deməli pulun miqdarı nə qədərdi bilmirəm. Tutaq ki, pul 10 nəfər arasında bölünür. Hər adama x qədər düşürsə Adamın birinə x qədər pul düşürsə, 10 nəfərə cəmi düşəcək 10x. Bizə deyək ki, əgər 8 nəfər arasında bölünsəydi, hər adamı 2 manat daha çox düşərdi. Əgər 8 nəfər arasında bölsəm, bir adama x + 2 qədər pul düşürsə, onda 8 adama nə qədər düşür? x + 2 vurulsun 8 qədər düşür. Deməli, pulun da miqdarı bərabər olduğu üçün 10x bərabərdir 8 * (x + 2). Bu tənliyi həlləsək Buradan yazırıq 10x-imiz bərabərdir 8x + 16. Burdan 10x-dan 8x-i çıxsam 2x-in bərabərdir 16, x də bərabərdir 8-ə. X-im 8 isə ya 10x-i taparam ya da 8 vurulsun x/2-ni. Yenə də eyni şey alınacaq. Deməli 10-u vururam, x-im 8 isə 8-ə bərabər olur 80. Deməli pulun miqdarı 80 manat imiş, yəni D variantı. 34-cü suala baxırıq. Rəqəmləri müxtəlif olan ən kiçik 5 rəqəmli ədədin rəqəmləri cəmi 25-dir. Bu ədədin yüzlük mərtəbəsindəki deməli rəqəmi tapın. Baxın, rəqəmləri müxtəlif olan ən kiçik 5 rəqəmli ədədin rəqəmləri cəmi 25-dir. Tutaq ki, 5 rəqəmli a b c d e ədədi götürmüşük. Bu ədədin mərtəbələrini yazsaq, deməli ən sonuncu mərtəbə vahidi bizdə olur, təklik. Təklikdən əvvəl var, deməli onluq. Onluqdan əvvəl yüzlükdür. Yüzlükdən əvvəl minlikdir minlikdən də əvvəl olan 10 minlikdir. Deməli bizə deyir ki, rəqəmləri müxtəlif olan ən kiçik 5 rəqəmli ədədin rəqəmləri cəmi 25-dir. Ədədin minimal bir ədəd olması üçün onun birinci rəqəminin ala biləcəyi ən kiçik qiymət 1-dir. Ədədin minimal olması üçün onun minlik mərtəbəsindən düşə bilən rəqəm ən kiçik qiyməti 0-dır. Növbəti rəqəmləri müxtəlif deyir. Sin ala biləcəyi ən kiçik qiymət nədir? 2-dir. Bunu yazanda 1 0 2-ni topləndə 3 eləyir. 25-dən 3-ü çıxanda yerdə qalır 22. D ilə Y-nin cəmi buna görə 22 olmalıdır. Amma biz bilir ki, iki müxtəlif e, rəqəm götürsəm, ən maksimal halda 9-la 8 götürsəm cəmi 17 eləyər. Yəni 22-ni gəlib ala bilməz. Deməli biz artıq 3-cü mərtəbə vahidə 2 yazmamız biraz yanlış olur. Deməli 1-nə 0-ı yazdım. 25-dən 1-lə 0-nı yazmışam. 25-dən 1-lə 0-ı çıxanda yerdə qalar 24. Kaqır olardı keçənə demişdik ki, 24 3 dənə müxtəlif rəqəm kimi ancaq 7, 8, 9-un cəmidir. Deməli yüzlük mərtəbəsi daha böyük olduğu üçün yüzlüyə mən ən kiçik 7-ni yazaram. Deməli onluğa mən 8 yazaram, təklikə isə 9-u gətirib yazarıq. Bizə deyək ki, yüzlük mərtəbəsindəki rəqəmi tapın. Yüzlük mərtəbəsində 7-dir, yəni cavabımız olacaq E variantı. Növbəti baxırıq 35-ci suala. 35-ci sualda bizə deyilir ki, X5Y6, yəni dörd rəqəmli bir ədəddir. Bu ədədi 13-ə böldükdə qalıqda 11 alınır. X8Y4 ədədini 13-ə böldükdə qalıqda neçə alınar? Bunu tapın. Deməli, burada X5Y6 ədədi 13-ə böləndə qalıqda 11 alınır. Əgər X5Y6 dörd rəqəmli ədədin 13-ə tam bölməsini istəyirəmsə, mən ondan 11-i çıxmalıyəm ki, qalıbı Yerdə qalan ədəd 13-ə tam bölünsün. Deməli, X5Y6 ədədindən 11 çıxsam, alınan ədəd 13-ə tam şəkildə bölünər. Bizdən soruşur ki, X8Y4 ədədini 13-ə böldükdə qalıqda nə çıxılır? Bunu tapmaq üçün mən nə edə bilərəm? X8Y4 bizdə X5Y6-dan böyükdür. Çünki bunun baxın, minlik mərtəbələri eynidir, X-lardır. Onluq mərtəbələri də eynidir. Burda biraz baxın, fərq yüzlükdə var. Ən əsas fərq yüzlükdədir. Deməli, X8Y4-ün yüzlüyü 8-dir, X5Y6-nın yüzlüyü 5-dir. Deməli, 8 olan daha böyükdür. Yəni yuxarı mərtəbə vahidi daha böyükdür. Deməli, bizim X8Y4-ümüz daha böyükdür. Mənə görə X8Y4-dən X5Y6 - 11 ədədini çıxsam, yəni 13-ü tam bölündən bir ədəd çıxsam, yerdə qalan ədədin 13-ə bölünüb-bölünməməsini yoxlaya bilərəm. Yəni neçə dəfə qalıq düşür, nə qədər qalıq düşür onu tapa bilərik. Çünki ədəddən 13-ü tam bölən bir hissənə ayırdıqda yerdə qalan ədəddə qalıq, yəni dəyişməz qalır. Yəni nə qədərdə, elə o qədər də qalacaq. İndi baxın, x8 deməli y 4 ədədindən çıxıram x5 y6 - 11. Demə biz dedik ki, x5 y6 - 11 ədədi 13-ə tam bölünür. 13-ə tam bölünən bir ədəd çıxanda Yəni də qalğın qiyməti dəyişmir. Yəni mən bu ədədi yerdə qalan ədədi 13-ə böləndə yenə qalığ həmin qiymət qalacaq. Bu da bərabərdir. Ədədi biz e, mərtəbələrə ayırsaq, x sayı da minlik var. Yazıram x * 1000 + 8-də 100lük var, 800 + y sayı da onluq var, y * 10 + 4. Bundan çıxıram, x sayı da minliyimiz var, x5y6-da. Deməli x də nə min, x * 1000 çoxum 500 çıxılsın burada y vursun 10 çıxılsın 6 deməli mənfi mənfi 11-də müsbət 11 eləyir +11 bu da bərabərdir deməli 1000-dən x-in biri müsbət biri mənfi bunlar gedir 10-dan y-in də biri müsbət biri mənfi bunlar da gedir 800-dən deməli baxın 800-dür burada üzərinə 4-ü gəldin 804 olur 500-ü çıxanda qalır deməli 304 304-dən də 6 çıxanda qalacaq 298. 298-in də üzərinə 11 gələndə alınır, deməli 309. Deməli baxın 309-u indi bölürəm 11-ə. O başlayın 13-ə. 13-ə böləndə 30, deməli 13-ə düşür 2 dəfə. 2*13 = 26. Yerdə qaldı 4. 49-da 13-ə düşür 3 dəfə. 3*13 = 39 eləyir. 49-dan 39-un çıxanda qalır 10. Demə, cavabımız 10 yymuş, yəni D variantıdır. 36-cı suala baxırıq. Qutuda 25 və 50 qəpiyilik 60 ədəd qəpiy var idi. Qutuda cəmi 25 manat olduğuna görə, neçə ədəd 25 qəpiyilik var, onu tapmalıyıq. Demə, əvvələ qayıdırıq. Qutuda 25 və 50 qəpiyilik pullar var. Bu pulların cəmi sayı 60 ədəddir. Tutaq ki, deyirəm ki, 25 qəpiyiliyin sayı x olsun. 50 qəpiyin də sayı y ilə işarə edək. Cəmi 60 dənə pul varsa, x-ın üzərinə y gələndə cəmi sayımız bərabər olur 60-a. Bizə deyir ki, qutuda cəmi 25 manat var. 25 manat, baxın, 25 manat bərabərdir 1 manat 100 qəpikdirsə, 25 manat olacaq 2500 qəpik. Yəni bizə qəpiyinə verdiyi üçün qəpiyə çeviririk. Onda Deməli bizim 25 qəpilikdən x sayı da varımızdır. Bir dənə pulumuz 25 qəpikdirsə, x sayıdası olur 25 vurulsun x-a. Üzərinə gəlinsin, bir dənə 50 qəpiliklə 50 qəpikdir, y sayıda olanda 50 vurulsun y olur. Deməc cəmi bunların sayı da bərabər olur 2500-ə. Yəni cəmi pulların miqdarı 2500 qəpikdir. Bu iki tənliyi yanaşı həllləsək gəl cavabı müəyyən edə bilərik. Bizdə neçə ədəd 25 qəpiklik var? Yəni x-ın sayını istəyir. X-ın sayını istəyirsə eləməliyik ki, y aradan çıxmalıdır. 1-ci verilən ifadənin hər iki tərəfinə 50-yə vursam 50y almış olaram. Sonra tərəf-tərəfə çıxanda 50y-lər gedir, x-ı axtararıq. 1-ci verilən ifadənin hər iki tərəfinə 50-yə vursam x/y-ə 50-yə vuranda 50x/y 50 alınır. Bərabərdir 60-ı da 50-yə vuranda olacaq, deməli 3000. Burada baxın, ikinci tənlikdən birinciyə tərəf-tərəfə çıxsam, 50x-dan 25-i çıxanda qalır 25x = 50y-dən də 50y-i çıxanda 0 qalır. 3000-dən də 2500 çıxanda qalacaq elə 500. x də bərabərdir 500-də 25-ə böləndə eləyəcək 20. Deməli 20 dənə 25 qəpiyilik var imiş, yəni B variantıdır. 37-ci suala baxırıq. X = 111222333 və s. olduğuna görə X-ı 111-ə böldükdə neçə rəqəmli ədəd alınar? Bunu tapın. Baxın, X birdə 1-lər, 2-lər demək deyil. Bu bizdə elə böyük bir ədəddir ki, bu ədədin ilk 3 rəqəmi 1-lərdir, növbəti 3 rəqəmi 2-lərdir, növbəti 3 üç rəqəmi 3-lərdir və s. ardıcıl şəkildə yerləşir. Yəni çox rəqəmli bir ədəddir X. Deyir ki, bu çox rəqəmli ədədi 111-ə böləndə alınan ədəd neçə rəqəmli olar? Bunu tapın. Bu tapmaq üçün adi budaqlı bölmədən istifadə edirik. Götürüb həm nə ediriksi? Yəni 111, 222, 333, 444 vəsailə yazırıq, sonda 9-larla bitir. Bu ədədi bölməliyəm 111-ə. Deməli ədədi üç rəqəmli ədədə bölmək üçün birinci onluqdan üç rəqəmli hissə alırıq. Yəni 111-i ayırıram. 111-i 111-ə böləndə 1 dəfə düşür. 1-i 111-ə vuranda yenə 111 alınır, çıxanda qalır 0. Sıra içini gətiririk. 211-ə bölünmədiyi üçün sıfır atıram. Yenə 01-i gətirirəm. 22 111-ə bölünmədiyi üçün birdən də sıfır atırıq. Növbəti 2-ni gətiririk. Bu dəfə 222 111-ə bölmür, düşür 2 dəfə. 2-ni də 111-ə vuranda 222 eləyir. Çıxanda qalır 0. Növbəti 3-ü gətirirəm. 3-ü demə 111-ə bölünmədiyi üçün sıfır yazıram. Yenə 3 gətiririk. 2 dənə 3-ü, yəni 33 111-ə bölünmədiyi üçün sıfır yazırıq. Növbəti 3-ü gətirəm. 333 111-i 3 dəfə düşür. 311-ə vuranda 333 alınır, çıxanda qalır 0. Bu proses davam etdirsə növbəti 4-lərə gətirəcək, bölünməyəcək 0 atacağıq. Bölünməyəcək 0 atırıq, növbəti də 4. Eyni prosesdə hər dəfə bir rəqəm düşür, ardınca 2-dən 0. Yenə hər hansı bir rəqəm düşür, ardınca 2-dən 0. Bu prosesi ardıcıl davam etdirsəm, deməli 120, 22-dən 0, 32-dən 0, 42-dən 0, 0 ardıcıl yazırıq, 52-də 0, 62-də 0. 7 2 dənə 0, 8 2 dənə 0 və nəhayət 9. Deməli hər bir ədədin yanında 8-ə daxil olmaqla hər bir ədədin yanında 2 dənə 0 var. Deməli 1-dən 8-ə qədər ədədin hər birinin yanında 2 sıfır varsa, 8 deməli ədəd və 2 dənə 0 onun yanında olanda 3-ə vuranda 8 x 24. Üzərinə də 1-dən 9-u gəldik 25 alınır. Və uxt belə yazanda çətini çəkirsə saya bilərsiniz. 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 19 20 21 22 23 24 25. Demə 25 rəqəmli bir ədəd alınmışdı. Yəni 25 olacaq C variantı. 38-ci suala baxırıq. Hündürlükləri eyni olan iki şamdan birincisi 3 saatda, ikincisi isə 5 saatı əriyib qurtarır. Şamlar yandırıldıqdan nesə saat sonra onların hündürlükləri nisbəti 1/3 olar. Bunu tapmalıyıq. Baxın, hündürlükləri eyni olan 2 dənə şamdır. Bu şamdan biri 3 saat yanıb qurtarır, biri gec qurtarır. Deməli, şamın biri daha keyfiyyətlidir, digəri isə nisbətən keyfiyyətsizdir. Keyfiyyətli şam nisbətən gec qurtarır, 5 saata. Keyfiyyətsiz isə 3 saata qurtarır. Mən bunların keyfiyyətini müqayisə etmək üçün keyfiyyətsizini nisbətən e, B-dəki nazik, incə şam göstərəcəm. Keyfiyyətli şam isə biraz qalın şam göstərəcək. Onda baxın, tutaq ki, hündürlükləri eynidir deyib, hündürlük fərqi yaradı bilmirik. Bu bizdə birinci şam olsun. Birinci şamdır. Biraz da elliyəy oxşasın. Bu bizdə tutaq ki, baxın, birinci şamdır. Birinci şam. Digərini isə, baxın, sağdan çəkirik. Burdakı bizdə olsun keyfiyyətli şam nisbətən qalındır, yəni gec yanıb qurtara biləcək şamdır buradakı biraz oxşadaq. Bu da belə. Bu da bizdə ikinci şamdır. Bizə deyir ki, hündürlükləri eynidir. Hündürlük eynidirsə, baxın, bizə hündürlük vermədiyi üçün özümüzdən hər hansı bir hündürlük götürüb ona əsasən işləyə bilərik. Şamın biri 3 saatı yanır. Digəri isə 5 saatı yanırsa, hündürlüyü elə bir qiymət götürə bilərik ki, həm 3-ə bölünsün, həm də 5-ə bölünsün. 3-ə və 5-ə bölünən ədəd, hansı ədəd var? Ən kiçiyi 3-ə və 5-ə bölünən ədəd, deməli 15 var. Tutaq ki şamın hündürlüyü 15-dir. Şamın hündürlüyü 15-i yazıram buna da 15. Bu birinin də hündürlüyünü yazıram, h bərabərdir 15-nə işarə edirəm. Onda baxın, hündürlüyü biz təsəvvür eləyək ki, gedilən yol kimi fikirləşsək, 3 saatda bu birinci şam 3 saat yanıb qurtarır. Demə bu onun hündürlüyü 15-dir. 3 saat yanıb qurtarırsa, bu şam 1 saatda nə qədər yanıb qurtarar? 15-i 3-ə bölərəm 5. Demə 1 saatda 5 santimetr yanır. 3 saatda 15 santimetrin hamısı yanıb qurtarar. Onda deyirik ki, sürət kimi bunu işarə edəsəm, yəni yanma sürəti. Deməli, bütün hündürlük 15-dir. 3 saatda 15 santimetrin hamısı yanıb qurtarır. 1 saatda nə qədər yanıb qurtarar? 15-i 3-ə bölürəm, 5. Deməli, saatda 5 santimetr yanır bunun. Digərini isə baxın V2 ilə işarə edirik. Deyirik ki, bu şaman hündürlüyü 15-dir. 5 saatda tam şəkildə yanıb qurtarır. Əgər 5 saatda 15 santimetri tam yanıb qurtarırsa, 1 saatda nə qədər yanıb qurtarar? 15-i 5-ə bölürəm, düşər 3 santimetri. Deməli, bunun da 1 saatda 3 santimetri yanıb qurtarılmış. Deyək ki, şamlar yandırıldıqdan sonra neçə saat sonra onların hündürlükləri nisbəti 1/3 olar. Deməli, hündürlüklərin nisbəti 1/3 olarsa, baxın burada yazıram 1/3 = Biz burada məxrəcdə böyük şamın ə, müəyyən müddət yanıb qurtarırsa Böyük şamdan daha çox qalar, kiçik şamdan isə daha az qalar. Hündürlüklərin nisbəti deyəndə məxrəci 3 var deyə məxrəcə böyük şamın uzunluğunu yazacağam, qalan uzunluğunu, surətə isə kiçik şamın qalan uzunluğunu qeyd edəcəyik. Baxın, biz bilirik ki, bizim burada birinci şamımız, yəni nazik olan incə şamımız 1 saatda 5 sm yanır. Bunun da hündürlüyü 15-dir. 1 saatda 15 sm yanır. Onda t qədər müddətə nə qədər yanar? Deməli, bağışlayın, 1 saatda 5 santimetr yanırsa, t qədər müddətə 5t qədəri yanmış olur. Onda qalan şamın uzunluğu, qalan hündürlük 15 - 5t-dir. 5t yanıb qurtarırsa, yerdə qalır 15 - 5-dir. Digər şamsa, bizim burada keyfiyyətli şamımızdır. Bunun 1 saatda 3 santimetr yanıb qurtarırsa, t qədər müddətə 3t qədəri yanıb qurtarar. Onda yerdə qalar 15 - 3-dir. 3t-si yanırsa qalır 15 - 3t. Deməli 15 - 5t-nin 15 - 3t-yə nisbəti 1-in 3-ə nisbətidir. Bunu da vurub çarpaz həllləsək, 15 - 5t-ni 3-ə vuracam. 15-i 3-ə 15 vuranda birbaşa yazıram 45, çıxılsın. 5t-ni 3-ə vuranda 15dir. Bu da bərabərdir 15 - 3t-yə. Deməli baxın 15-i sola atıram, 45-dən 15 çıxılır 30 bərabərdir. 15t-ni sağa atıram, müsbət olur. Müsbət 15 istəyəndə 3 delsin, çıxanda qalır 12 d. Buradan da t = 30 bölünsün 12-yə. Bu da deməli ixtisar gedir 6-ya, 30-u 6-ya 5 dəfə düşür, 12-də 6-ya 2. Deməli 5-in 2-yə nisbətidir, D variantı. 39-cu suala baxırıq. Saçı dəftərlərinin hər birini 3 manatdan satsa 90 manat qazanc əldə edir. 2 manatdan satsa 42 manat zərər əldə edir. Satıcının neçə dəftəri var? Bunu tapın. Baxın, belədir. Satıcı dəftərlərin hər birini 3 manatdan satsa, tutaq ki, onun x qədər dəftəri var. 3 manatdan satırsa, bir dəftərin qiyməti 3 manatsa, x qədər dəftərin qiyməti nə qədərdir? x vurulsun 3 olacaq. 90 manat qazanc əldə eləyir. Onda bu dəftərlərin maya qiyməti nə qədər imiş? Maya dəyəri 3x - 90 imiş. Yəni ilkin alış qiymətini axtarıram, yəni qazanc olmadan Məya dəyəri 3x - 90-dır. Deməli, bir dəftərin qiyməti 3 manatdır, x sayda dəftərin qiyməti 3x-dır. Məya dəyərini axtarsam 3x - 90 olur. Bu bərabərdir. Demə, satıcı əgər dəftərləri 2 manatdan satsa, bir dəftərin qiymətini 2 manata satsa, onda x sayda dəftərlərdən alınan, e, belə deyək ki, qazancımız 2x olur. Budakı 42 manat zərər eləyibsə, demə 42 manat bu məya dəyərindən zərərləşdirilib. Üzərinə mən 42 gəlməliyəm ki, maya dəyərinə bərabər olsun. Yəni alış qiymətinə bərabər olsun. Onda 2x-i sola atsam 3x - 2x-ımız bərabərdir 90 sağa gəlir. Müsbət 90 üstə gəl 42, x-ımız da bərabərdir 90-la 42-nin cəmi 132-yə. Yəni cavabımız E variantıdır. 40-cı suala baxırıq. 2 ədədin cəmi 379-dur. Bu ədədlərdən biri 5 rəqəmi ilə qurtarır. Bu rəqəmi silsək İkinci ədəd alınar. Bu ədədlərin fərqini tapın. Deməli baxın, 2 dənə ədədin cəmi 379-dur. Ədədlərdən biri 5 rəqəmi ilə qurtarır. Bu ədədin də rəqəminin sonuncu rəqəmini silsək, digər bir ədəd alınar. Deməli ədədin birinin rəqəmləri sayı digərinin rəqəmləri sayından 1 vahid azdır. Təsəvvür edin ki, ya 2 dənə ya 2 rəqəmli ədədlə 1 rəqəmini toplayıb 379-u alaq. Hər hansı biri, iki rəqəmlə, bir iki rəqəmli bir rəqəmini toplayıb 379 ala bilmərəm. 379 çox böyükdür. Ona görə mən ədədin birini üç rəqəmli götürməliyəm, digərini də iki rəqəmli götürməliyəm ki, bu ədədlərin cəmi 379-a bərabər olsun. Bizə deyək ki, bu ədədlərdən biri 5 rəqəmini qurtarır. Tutaq ki, üç rəqəmli ədədin birinci rəqəmi A-dır, ikinci B-dir, 5-lə qurtarırsa sonucuna yazıram 5. Deyək ki, bu rəqəmi silsək, yəni 5-i silsək, Çiragəni dədir alınar, digər bir ədəd alınır. 5-i silsəm nə qalar yerdə? AB qalar. Deməli mənim digər ədədim də AB imiş. Deməli ədədin biri AB 5-dir, digəri də AB-dir. Bunların ikisinin cəmi 379-dur. Bizə deyir ki, bu ədədlərin fərqini tapın. Birinci mən bu ədədlərin nə olduğunu müəyyən etməliyəm, ondan sonra fərqini tapmalıyam. Onda gəlin baxaq. 5-in üzərinə B gəlib 9 alıramsa, 5-in üzərinə neçə gəlir 9 eləyər? 4 gələndə. B-miz 4-üymüş. B4-sə gətirəm, B-də 4 qiymətini yazıram. B4-də isə 4-ün də üzərində 3 gəlsə 7 edir. A-mızda 3-dür. 1-ci rəqəm də 3 qiyməti yazanda ödür. Deməli ədədin biri 345-dir, digəri isə 34-dür. Bizdən bu ədədlərin fərqini istəyir. 345-dən də 34-ü çıxanda 5-dən 4, 1, 4-dən 3, 1, üstə qalır yerində. 311 alınır, yəni B variantı. Keçirik növbəti 41-ci suala. 41-ci sualda bizə deyir ki, ABC bir-birindən fərqli rəqəmlərdir. A = B * C şərtini ödəyən neçə üç rəqəmli ABC ədədi var? Bunu müəyyən edeyim. Demə baxın, ABC hər hansı bir üç rəqəmli ədəddir. Deməli ABC ədədinin A = B * C şərti daxilində ala biləcəyi qiymətlərini müəyyən etməliyəm. Demə şərta görə deyir ki, ABC bir-birindən fərqli rəqəmlərdir. Yəni hər hansı bir ikisi eyni qiymət ala bilməz. Mən tutaq ki, B-yə gətirib 1 yazsam, C istəndən bir qiymət yazanda A-nə eyni olacaq. C-yə 2 yazanda 1-i 2-yə vura biləndə 2 eləyəcək. Yəni C də 2 olacaq, A da 2 olacaq. Ona görə biz demişik ki, şərtdə bütün rəqəmlər fərqlidir. Hər hansı bir rəqəmi bir yaza bilmərəm. Deməli 1-lə başlamırıq. Əgər mən B-yə 2 iki gətirsəm, 2-ni 3-ə vursam neçə eləyir? 6. Deməli 3-ü də bir-birindən fərqli alınır. Onda deməli a-nı 6 alıram, b-ni 2 alıram, c-ni də 3. Ədədim 1 olur, 623. Və ya tərsinə götürsən, b 3, c 2 yazsam, 3-ü də 2-yə vuranda neçə eləyir? Yenə 6 alınır. Bu da başqa bir ədəddir. Deməli a-mız 6, b-miz 3, c-miz 2. Bu da olur 632. Bu da ikinci ədəddir. Və yaxud mən gətirib b-ni, baxın, 4 dörd götürsəm, 4-ü mən 2-yə vuranda 8 eləyir. Yenə müxtəlif haldır. Gətir b-yə 4 qiyməti yazsam, Deməli, cəmimiz olur ki, a'mız olur 8. Bu ədədimiz də 842 olur. Və ya 2 ilə 4-ün də yerini dəyişin, b-yə 2, c-yə 4 yazım. 2 4-ün yenə 8 eləyir. Bu da fərqli bir ədəddir. Bu da olur 248. Amma mən b-yə artıq 2 yazdım, 3 yazdım, 4 yazdım. Dedim, bir mümkün deyil. 5 yazsam, 5-i mən 1-ə vursam 5 alınır, 1-ə vurmaq yoxdur. Mümkün olmayacaq. 5-i mən 2-yə vursam 10 eləyir. a isə rəqəmdir. İki rəqəmli ola bilməz. Deməli, 5 variantı ödəmir. 4 dənə mümkün hal var. Deməli, mümkün halların sayını istəyirdi, 4 dənə götürürük. Növbəti baxırıq 42-ci suala. 42-ci sualda deyir ki, sırada İlqar başdan 12-ci idi, Amil isə axırdan 26-cı idi. Onlar arasında 5 nəfər var. Sırada ən çox neçə nəfər ola bilər? Bunu bizdən istəyir. Deməli, baxın, sırada İlqar başdan 12-ci idi. Bunu 1-ci sualın izahını göstərmək üçün əyani şəkildə təsvir eləyəcəm. Başdan 12-ciyə baxın. Deməli 1 2 3 4 5 6 7 8 9 10 11 12 dəfə xətt çəkirəm. Yazıram bura 1 2 3 4 5 6 7 8 9 10 11 12. Demə bizə deyir ki, İlqar sırada neçəncididir? 12-ncidir. Deyir ki, Amil isə axırdan 26-ncidir və onlar arasında 5 nəfər var. Amillə İlqar arasında 5 nəfər varsa, ya Amil gəlir Baxın, ilqardan əvvəldədir, əvvələ düşür. Axırdan əvvələ gedəndə ilqardan lap əvvələ keçir. Arada 5 nəfər varsa 1 2 3 4 5 nəfəri ötürürəm. İlqar gəlir, axırdan 26 sayanda əvvəldən 6-ya düşmüş olur. Yəni amil daha doğrusu gəlib bura düşmüş olar. Və yaxud da ki, ilqardan 5 nəfər ötürsəm sağa, demə 5 nəfər bu yana götürüb amili götürsəm, amil bura düşür. Amil də axırdan 26-ncisə, axırdan da 26 dənə saymalıyam. Bizə deyir ki, deməli sırada ən çox neçə nəfər ola bilər? Bunu tapın. Demə, mən ya amili sağ tərəfə götürməliyəm, İlqarla amil arasında 5 nəfər olsun, amil sağda olsun və ya amili mən burada götürərəm, İlqarla amil arasında 5 nəfər olar. Əgər mən e, amili solda götürsəm, axırdan əvvəyə gedəndə hardasa ortaq xanalarımız olur. Ortak nömrələr olduğu üçün burada sıra minimal qiymət alacaq, maksimal olmayacaq. Amma amili mən sağda götürsəm Başdan 12-dən sayıram. Ortadan 5-dən sayıram. Amil də axırdan 26-cıdır, axırdan 26 sayıram. Baxın, bu dəfə çox olacaq. Deməli, başdan ilqara qədər, ilqarda daxil olmaqla 12, ilqarla n amil arasında 5 nəfər var. Bu 5, bir də amildən, yəni axırdan amilə qədər də 26 nəfərdir, 26. Bu üçün topluyuram. 12 + 5 = 17, 26-da gələndə alınır. Deməli, 43. Yəni 43 eləmiş olar. B variantı. Amma biz gətirib amili əvvəldə yazsaq, bu zaman bizim ortaq xanalarımız olacaq. Da bunu 2 dəfə saymayacağıqdır. Deməli 12-nin üzərinə 26-nın gəlib çıxacağıq edim burdan 5-i. Daha 5 üzərinə gəlməyəcəyəm. Çünki ortada olan 7, 8, 9, 10, 11-i 2 dəfə saymış olurduq. Ona görə bu 5 nəfəri 2 dəfə topladığım üçün çıxmalı idim. Ona görə bizdən maksimal istədiy üçün ayrı-ayrısını götürməliyik. Növbətə baxırıq 43-cü suala. 53 nəfərin olduğu yerə ən azı neçə nəfər gəlməlidir ki, bu adamları hərəsində 6 nəfər və 7 nəfər olmaqla, deməli 7 nəfər olmaq şərtində komandalar ayırmaq olsun. Deməli baxın, 52 nəfər hal-hazırda var. Bir neçə nəfər də gəlməlidir ki, biz bu adamları 6-6 da bölə bilərik, 7-7 də bölə bilərik. Burada da söhbət insandan getdiyi üçün insanı tam ədədinə ifadə etməliyik, yəni natural ədədinə ifadə etməliyik. Kəsr ədədinə ifadə eləyə bilmərik. Onda 6-ya da bölə bilirəmsə, 7-yə də bölə bilirəmsə, deməli bu adamların sayı elə bir ədəddir ki, həm 6-ya bölünür, həm də 7-yə bölünür. 6-ya və 7-yə bölünən, eyni zamanda həm 6-ya, həm də 7-yə bölünən ən kiçik ədədimiz 42-dir. 42, 42 6-ya böləndə 7 dəfə düşür, 7-yə də böləndə 6 dəfə düşür. 42-dən böyük, 2 dəfə böyük nisbətən 2 dəfə böyük ədəd hansıdır? 84-dür. Bizə deyir ki, 52 nəfər hal-hazırda var. Bu yerə bir neçə nəfər də gəlir. Onda 42 ola bilməz, axı 42 azdır. 52 nəfər hal-hazırda var, hələ bir neçə nəfər də gəlir. Deməli, sayı 52-dən çox olmalıdır. Əlkədən çox olacaqsa 42 alını götürə bilmərəm. Deməli, bir neçə nəfər də gəlir, olur 84. 52 nəfərin üzərinə x sayda adam da gələrək olur cəm 84. Yəni 84 alını götürürük. Onda x də bərabərdir 84-dən 52-ni çıxanda 32. Deməli, 52 nəfər olan yerə 32 nəfər də gəlməlidir ki, 84 alınsın. Bu 84-ü 66-da bölə bilərik, 77-də bölə bilərik. Deməli, deyir ki, bizə neçə nəfər gəlməli idi? 32 nəfər, D variantı. 44-ə baxırıq. Yolun kənarına hər 50 metrdən bir işıq dirəkləri basdırılır. 500 metr yola neçə dirək basdırmaq lazımdır? Bunu bizdən soruşur. Deməli, baxın, yolun kənarına hər 50 metrdən bir işıq dirəyi basdırılmalıdır. Dirəyin birincisini baxın, kənardan basdırmalıyıq. Dirək burda. Digərini burdan basdıranda Arada qalan bu məsafə 50 metr olur. Yəni bir dənə 50 metr varsa 2 dənə dirək olacaq. Yəni bir dənə 50 metr olanda dirək sayı ondan 1 dənə artıq olur. Demə bir dənə 50 metr olanda demə dirək sayı olacaq nə qədər 2 dənə olacaq. Və yaxud baxın 3 dənə dirək var. 3 dənə dirək arasında qalır 2 dənə 50 metrlik məsafələr. Deməli, əgər 2 dənə 50 metrlik məsafə varsa Bu zaman 3 dənə dirəyin sayı 3 olmalıdır. 3 dənə dirək basdırılmalıdır. Əgər 4 dənə dirək basdırılsa, baxın əyani şəkildə göstəririk. 4 dənə dirək basdırılsa, bunların arasında 3 dənə 50 metr olar. Deməli bu elə bir şeydir ki, dirəyin sayı neçədirsə, 50 metrlərin sayı ondan 1 vahid az olur. İndi 500 metr yoldursa, neçə 50 metrdən ibarətdir? 500-ü bölürəm deməli 10-a. Bölürük 10-a bərabər olur deməli 50 dənə Demək 500 metrlik yolda başlayın. Daha doğrusu 50yə bölürəm, düşür 10. Desən yorğunluqdan da səhv hesablayıram. 500-ü 50yə böləndə düşür 10. Deməli 50 metr, 50 metr böləndə 500-ü 10 dənə belə deyək ki, hissə alınır. 10 dənə 50 metr alınır. Biz bilirik ki, bir dənə 50 metr 2 dirək olmalıdır. 1 vaid artıq. 2 dənə 50 metr 3 dən dirək olmalıdır. Onda 10 dənə 50 metrliyimiz varsa, bu zaman dirək sayı 1 vaid artıq olur. 11 dənə dirək olur. Buna görə cavabımız olacaq B variantı. Növbətə baxırıq 45-ci suala. 45-də bizə deyir ki, ipi 13 yerə kəsmək üçün 65 saniyə vaxt sərf olunursa, 25 yerə bölmək üçün nə qədər vaxt sərf olunar, onu tapın. Deməli baxın, tutaq ki, bu götürdüyümüz hər hansı bir parçadır və ya ipdir. Mən bunu 2 yerə böləndə bir dəfə kəsim aparmaqla 2 yerə bölürəm. Deməli 2 dənə hissə ayrıldı. Bir dəfə kəsim aparanda, bir dəfə kəsdəndə Deməli 2 dənə hissiyə ayrılır. Bax, ne ilə bayaqki kimi olacaq? Əgər mən bu ipi, götürdüyüm ipi 3 dənə hissiyə bölsəm, bu zaman 2 dənə kəsim aparacağam. Deməli 2 dənə kəsim aparıramsa, bu zaman 3 dənə müxtəlif hissiyə bölünür. İndi bizə deyək ki, ipi 13 yerə bölürük. Onda 13 yerə böləndə 13 kəsim aparıramsa, daha doğrusu 13 yerə böləndə düz yazmadım. Əgər 13 dənə hissiyə bölürəmsə, bu zaman kəsimin sayı 1 vahid az olur. 12 dənə kəsmək lazımdır. Çünki bir dəfə kəsdikdə ip iki yerə bölünür. 2 dəfə kəsdikdə ip 3 yerə bölünür. Deməli mən 12 dəfə kəsməliyəm ki, kəsimin sayı 1 vahid artıq 13 olsun. Deməli 12 dəfə kəssəndə biz 65 saniyə vaxt sərf edirik. İndi De, bizə deyir ki, 25 yerə bölmək. 25 yerə böləndə də biz 24 dəfə kəsim aparırıq. Onda 24 kəsim çündə nə qədər vaxt sərf olunar? x qədər. Demək dedik ki, 13 yerə kəsmək üçün 12 dəfə kəsim aparırıq. 12 kəsimə 60 deməli saniyə vaxt sərf olunur. 65 saniyə vaxt sərf olunur. 25-ə böləndə 24 kəsim aparırıq. 24 kəsimə də x saniyə vaxt sərf olunur. x = 24-ü vururam, 65-ə bölərəm 12-yə. İxtisar gedir, 2 qalır. Deməli 2-ni də 65-ə vuranda olur 130. Yəni doğru cavabımız olacaq 130 saniyə. 130 saniyə də 2 dəqiqə, deməli 10 saniyə deməkdir. 2 dəqiqə 10 saniyə də olacaq. Demə D variantıdır. Növbətə baxırıq deməli 46-cı suala. 46-da bizə deyir ki, bir kitabın son 5 səhifəsinin nömrələrinin cəmi 205 olduğuna görə son 6 səhifəsinin nömrələrinin cəmi nə olar? Bunu tapın. Kitabın son 5 səhifəsi deyirsə, tutaq ki, sonuncu 5 dənə səhifə biri x-dır, biri x+1-dir, digəri x+2-dir, digəri x+3-dür, digəri x+4-dür. Deyir ki, bu son 5 dənə səhifənin cəmi toplayıram, bərabərdir bizdə deməli 205-ə. Bərabərdir 205-ə. Bizə deyir ki, son 6 səhifənin cəmini tapın. Baxın, tutaq ki, kitabın son 5 səhifə səhifəsi 36, 37, 38, 39, 40dır. Təxminən özümdən bir ədəd deyirəm. 36, 37, 38, 39, 40dır. Kitab 40-cı səhifədə bitir. Düzdür mə? 40-da bitir. Bizə son 6 səhifəni istəyəndə mən 40-dan sonra C 41 deyə bilmirəm axır. Son 5 səhifə deyəndə ən sondan 5 dənə götürmüşdüm. Yəni 40-da stop eliyib dayanmışdıq. Əgər məndən son 6 səhifə deyirsə, mən 36-dan başlamalıdım. Məsə 36-dan bir dənə əvvəlkində götürməliyəm, 35-i də götürməliyəm. Çünki 40-da oynana bil səhifə yoxdur ki, 40-dan sonrasını götürüm. Əvvəldən bir dənəni də götürürük. Aydındır? Onda bizə deyir ki, son 6 səhifəsin nömrələrinin cəmini tapın. Birincisi bu 5 dənənin cəmini taparam. X-in nəçə olduğunu müəyyən eləyirəm. Ondan sonra 16 son səhifəyə axtarırıq. Deməli, bunları toplasaq 5x üstə gəlsin 1 üstə gəl 2 3, 3 gəlirəm 6, 4 də gəlirəm 10. Bərabərdir 205-ə. Buradan 5x-imiz bərabərdir 205-dən 10 çıxanda 195. X də bərabərdir. Deməli 19 5-ə 3 dəfə düşür 45 də 5-ə 9, 30 9-a. Demə bizim x-imiz 39-dur. Digəri olur 40. Digəri 41, digəri 42, digəri isə 43-dür. Yəni sonuncu səhifə 43-də bitir. Məndən son 6 səhifəni istəyirsə, 43-ün o yanını götürə bilmərəm. 43-lük kitab bitibdi. Ona görə son 6 səhifə deyəndə 39-dan bir dənə əvvəlkində götürəm 38-i. Demə bizim son 5 səhifənin cəmi 205-dir. Bu 205-in üzərinə 39-dan əvvəlki 38-lə gəlirəm, bərabər olacaq. Demək 243-ə. Yəni cavabımız olur E variantı. Növbətə baxırıq 47-ci suala. 47-də yazılıb ki, 1-dən 50-yə qədər olan ədədlər soldan sağa doğru yanaşı yazılaraq A = 1 2 3 4 5 6 7 8 9 10 11 12 və s. bu şəkildə düzülür. Deməli bu şəkildə A ədədi hər hansı bir çox rəqəmli ədəd alınır. Bu ədədin rəqəmlərinin sayını tapın. Bizdən bunu tapmaq tələb olunur. Demə burada nə edirik? Baxın, 1-dən başlayaraq 50 dənə ədədi yanaşı şəkildə düzürük. Bu zaman bizə deyir ki, cəm neçə rəqəmdən istifadə olunub, onu tapın. Birinci izahlı şəkildə izahını deyəcəm, ondan sonra ümumi düstur formasını deyəcəm, düsturla necə işləyirsiniz. Birinci baxın, biz bilirik ki, 1-dən 9-la -da daxil olmaqla 1-dən 9-a qədər olan ədədlərin yazılmasında hər bir rəqəm bir dəfə istifadə olunur. Yəni 1-dən 9-a qədər ədədləri yazanda cəm 9 dən rəqəmlərdən istifadə edirik. Nöqtəyə baxın, 9-dan sonra gəlir 10. 10-dan 10 daxil olmaqla 50-yə qədər, 50 də daxil olmaqla olan ədədlərin yazılmasında hər bir rəqəmə 2 dənə, belə də ki, hər bir ədədin yazılışında 2 dənə rəqəmdən istifadə olunur. Yəni 2 rəqəmli ədədlərdir. Deməli baxın, 1-dən 9-a qədər bir rəqəmlidirsə, 50 dənə ədəddən 9-un çıxanı qalır 41 dənə ədəd. Demə, bizim 41 dənə ədədimiz iki rəqəmlidir. Bir dənə iki rəqəmli ədədin yazılışında 2 dənə rəqəmdən istifadə olunursa, 41 dənə ədədin yazılmasında 41-i 2-yə vururam, 82 dənə rəqəmdən istifadə olunur. Deməli 50-yə qədər istəyirdi. 1-dən 9-a qədər yazanda cəmi 9 dənə rəqəm istifadə olundu. 10-dan 50-yə qədər ədədlər yazanda 82 dənə rəqəm istifadə olundu. Toplayanda olur 91. Baxın, burada verilən ədədin rəqəmləri, daha doğrusu, ədədimiz o qədər böyük olmadığı üçün 50 kiçiyə ədəddir. Daha tez müəyyən elədik. Amma bizə nisbətən böyük bir ədəd versəydi, hər hansı bir üç rəqəmli ədəd, dörd rəqəmli versəydi, bu zaman bu cür yazılışla bir öz çətin tapacağıdır. Çətin deyəndə biraz vaxtımızı çoxalacağıdır. Ona görə düsturun verilməsi daha yaxşı aldı. Deməli baxın, əgər sizə 1-dən hər hansı bir kiçik rəqəmli ədədə qədər deyirsə, 1-dən 99-a qədər olan ədədlərin birinə qədər Hər hansı bir soncu iki rəqəmli ədədə qədərdirsə, bu zaman 2n - 9 düsturundan istifadə edirsiniz. Deməli, iki rəqəmli baxın, iki rəqəmli ədədlər üçün olan düsturdur. Ədədlər üçün aydındır. Deməli, birdən tutaq ki, 60-a qədər deyir. Birdən 72-yə qədər deyir və s. Birdən hər hansı bir iki rəqəmli qədər deyirsə, bu zaman 2n - 9 düsturundan istifadə edirik. Yəni 1-dən 50-yə qədər deyibsə, bu zaman yazıram 2 vur 50, ədədin sayı 50, 50 çıxılsın 9 bərabərdir. 2-ni 50-yə vuranda 100 eləyir, 9 sona 90-dır. Belə birbaşa 91-i almış oluruq. Yenə də cavabımız olur B variantı. Növbətə 48-ə baxırıq. 48-də deyir ki, kitabın səhifələri 1-dən başlayaraq nömrələnmişdir. Cəmi 363 rəqəmdən istifadə olunarsa, kitab neçə səhifədir? Bunu müəyyən eləyin. Belə deyək, baxın Biz dedik ki, əgər bizə hər hansı sonuncu iki rəqəmli ədədə qədərdirsə, 2n - 9 düsturundan istifadə edirik. Əgər bizdən məsələn 210-a qədərdirsə, məsələn 210-a qədər səhifə sayıdirsə, bu zaman 3n - 108 düsturundan istifadə edəcəm. Deməli 3 rəqəmli ədədlər üçün olan düstur da budur. 3 rəqəmli ədədlər üçün düstur. Əgər bizə desəydilər ki, 1-dən hər hansı bir Məsələn, 3 rəqəmli bir ədəd desəydi ki, məsələn 216-ya qədər olan ədədlərin yazılışında cəmi neçə rəqəmlə istifadə olunub? 3e - 108-in istifadə edirdiz. İndi isə burada 48-ə bizə deyir ki, rəqəm sayını verib. Yəni səhifə sayını verməyib, bizdən cavabı verib. Rəqəm sayını verirsə, demə bu cavabı verib. Yəni bizdən burada n-i tapmağı tələb eləyir. İndi rəqəm sayını veribsə bizə 363 Mən bilməliyəm ki, 2m - 9360-a bərabər deməliyəm, yoxsa 3m - 108-ə. Deməli belə deyək, 2m - 9-da o vaxt tətbiq olunur ki, bizim rəqəm sayımız 1-dən 189-a qədər olsun. Çünki mən iki rəqəmli maksimal 99 ədədindən istifadə etsəm, bu zaman 2 * 99 - 9 bərabər olacaq 198 9 - 189. Yəni ən böyük ədədimiz, ən böyük iki rəqəmli ədəd 99-u götürəndə ola biləcək rəqəmlərin sayı 189-dur. Amma mənə 363 rəqəm verilsə, demək bu hər hansı bir üç rəqəmli səhifə yazılıbdır. İki rəqəmli ən böyük 99-u yazanda 189 eləyir. Yəni 300 neçəyə keçmir, 200 neçəyə keçmir. Ona görə deməli bizə verilən ədədin rəqəm sayı da dursa, ədədin özü üç rəqəmli ədədi imiş. Yəni bu halda 3n - 108 düsturundan istifadə edirəm. Deməli səhifə sayı nə qədərdi bilmirəm. Səhifəmiz n-dir. Yazırıq 3n - 108 = deməli cəmi 363 rəqəmandan istifadə edib. Burada 3n-in bərabərdir. 108-i sağa atanda 363-lə toplananda olur 400, deməli 71 Buradan n də bərabərdir. 471 üçə böləndə alınır 157. Yəni cavabımız olacaq E variantı. Bir də ki, dörd rəqəmli ədədlərin isə deməli rəqəm sayını tapanda, baxın burdan yazıram, dörd rəqəmli ədədlər üçün düstur. Ədədlər üçün. Əgər bizə hər hansı bir dörd rəqəmli, belə deyək ki, səhifə sayı verir. Məsələn, 1-dən 2348-ə qədər olan səhifələri nömrələmək istəyir. Cəm neçə rəqəmdən istifadə olunub soruşanda 4n - 117 düsturundan istifadə edəcəksiniz. Bunun üçün də düstur bu şəkildədir. Növbəti baxırıq 49-cu suala. 49-da deyir ki, cəmi 487 səhifəlik kitabı səhifələmək üçün neçə rə dəfə rəqəmdən istifadə olunub bunu tapın. Demə 487 səhifəlik deyirsə, bu artıq bizdə üç rəqəmli səhifədir. Ona görə 3n - 108 düsturundan istifadə edirəm. Bu da bərabərdir 3 vurulsun. Səhifə sayı 487-dir. 487-yə çıxıram 108-i. Demə 3ü 487-yə vuranda 3*7-nin 21, 3*8-in 24, 2-də 26, 3*4-ün 12, 2-də 14. Bundan da çıxıram 108-i. Bu da bərabərdir 11-dən 8, 3, demə 5-dən 0. 5. Burada da 4-dən 1, 3, bu da 1. 1353. Yəni doğru cavabımız olacaq C variantı. 50-ci sualda deyilir ki, kitab səhifələnərkən cəmi 101 rəqəm istifadə olunarsa, kitab neçə səhifədir? Burada isə bizə səhifə sayıni verməyib, rəqəm sayını, yəni alınan nəticəni verib. Yəni düsturu yazıb bərabərləşdirisiz bu qiymətə. Rəqəm sayını veribdir. Biz dedik ki, əgər bizə maksimal iki rəqəmli ədəd versə, yəni 99 versə, o vaxta qədər 189 dən rəqəmlərdən istifadə olunar. Yəni ən böyük üç rəqəmli ədədi götürəndə 189 eləyir səhifə sayı. 189-u aşmır. İndi bizə 101 rəqəmin istifadə olunub deyirsə, demə biz üç rəqəmliyi keçə bilmərik. Bizim səhifə sayımız iki rəqəmlidir. İki rəqəmli də düsturu 2n - 9 idi. Demə neçə səhifədi bilmirəm. n-dən səhifədə cəmi 101 də rəqəmlən istifadə olunub. Demə cavabımız 101 imiş. Buradan 2n = 9-u sağa atanda 110 olur. İndi də bərabər 112-yə böləndə 2.55. Yəni cavabımız D variantıdır. 51-ə baxırıq. 75 səhifəlik kitabı səhifələmək üçün neçə dəfə rəqəmdən istifadə olunubdur? 75 səhifəlik deyirsə, deməli iki rəqəmli ədəddir. 2n - 9 düsturundan istifadə olunacaq. 2-ni vururam 75-ə, çıxıram 9-u. 2-ni 75-ə vuranda eləyir deməli 150. 150-dən də 9 çıxanda qalır 141. Yəni cavabımız olacaq C variantı. Növbəti keçirik 53-cü suala. 53-cü sualda nə deyilir? Yolun kənarına 11 metr məsafədə 9 ağac əkilib. 1-ci və 9-cu ağaclar arasında qalan məsafəni tapın. Deməli baxın, yolun kənarına 11 metr məsafə ilə 9 ağac əkilibsə, biz bilirik ki, 9 dənə ağacın arasında deməli 8 dənə məsafə qalmalıdır. Baxın, bu 1-ci ağac, bu 2-ci, bu 3-cü, 4-cü, 5-ci, 6-cı, 7-ci, 8-ci, 9-cu. 9-la ağacın arasında 1 2 3 4 5 6 7 8 də məsafə qalır. Deyək ki, 1-ci və 9-cu ağaclar arasında qalan məsafəni tapın. Deməli, 8 də məsafədir. 1-i də 11-dən çıxsa 8, 11-ə vuranda 88 eləyəcək. Yəni cavabımız olur B variantı. Növbətə baxırıq 54-cü suala. L4-də yazılıb ki, 1, 2, 3, 7 rəqəmlərindən istifadə etməklə 8^a = 5^c şərtinə ödəyən və rəqəmləri fərqli olan neçə ABC ədədi yazıla bilər? Bunu tapın. Deməli, baxın, bizə verilən baza rəqəmləri 1, 2, 3, 7-dir. Və məndən ABC ədədinin ala biləcəyi mümkün qiymətləri istəyir. Və bu rəqəmlərdən də deyir ki, rəqəmlərindən istifadə etməklə rəqəmləri fərqli ədədlər düzənlənədir. Baxın, burada nə edə biləram? Tutaq ki, deyirəm ki, B ilə C-nin birini 3, birini 7 yazaq. B-ni 3, C-ni 7 yazsam, cəmi eləyir 10. 8 ilə də nəyin cəmi 10 eləyir, 2-nin cəmi 10 eləyir. Deməli, bu halda, baxın, A-ya düşür 2, B-yə 3, C-yə 7 düşür. Bunun digər variantı da var. Mən B-yə 7, C-yə 3 yazsam, 7 ilə 3-ün cəmi yenə 10 eləyir. A burada yenə 2 qiymətini alır. Deməli, 2 7 3. Bu dəfə 273 olur. Bayaq 237 idi, bu da 273. Yəni 2 dənə müxtəlif variant alındı. Növbəti adda necə eləyə bilərik? Baxın, gətirib mən burada B2 yazsam, C7 yazsam, 2 ilə 7-nin cəmi 9 eləyir. 8-in üzərinə 1 gəlsəm 9 eləyər. Deməli A1, B2, C də 7 127 olacaq. Və vaxt yerini dəyişirəm. B7 C2 yazıram. 7 2 9 eləyir. Yəni 8-in üzərinə 1 gəldində 9 eləyir. Bu zaman da 172 alırıq. Deməli 3 7 yazdıq, 2 7 yazdıq. Əgər mən artıq 1-nə 7 yazsam bura, cəmi 8 eləyir. Onda 8-lə mən 0-ı toplamalıyam 8-ləsin. Axı 0, 0 qiyməti ala bilməz. Birincisi A birinci rəqəm də 0 ola bilmir. Bir də ki 137-nin içində 0 yoxdur. Yəni digər qalan variantlardan heç biri ödəməyəcək. 4 dənə mümkün hal var, bu da olur B variantı. Növbəti baxırıq 55-ci suala. Deyir ki, kitab səhifələnərkən 1, 2, 3 və s. 16 dəfə bir rəqəmdən istifadə olunmuşdursa, kitab minimum neçə səhifədən ibarətdir? Bunu tapın. Biz bilirik ki, 1-dən 99-a qədər ədədləri nömrələyəndə cəmi 20 dəfə hər hansı bir rəqəmdən istifadə olunur. Deməli, baxın, 1-dən 99-a qədər 99-la -da daxil olmaqla nömrələmə aparanda hər bir rəqəmdən cəmi 20 dəfə istifadə olunur. Onda baxın, ən sonuncu 1-in istifadə olduğu ədəd 91dir. 91-dən əvvəl var 81, 81-dən əvvəl 71, 71-dən əvvəl 61, 61-dən əvvəl var 51, 51-dən əvvəl 41 var. Məncə bu qədər yazmaq kifayət edir. Çünki bizdən böyük ədəd istəyir, 16 dəfə istəyir. Deməli, əgər şagird burada, demək belə deyək ki, 91-i yazanda o 20-ci dəfə 1-dən istifadə edir, 81-i yazanda 19-cu dəfə 71-i yazanda 18-ci dəfə, 61-i yazanda 17-ci dəfə, 51-i yazanda 16-cı dəfə, 41-i də yazanda 15-ci dəfə bir rəqəmdən istifadə elmiş olur. İndi bizə deyir ki, 16 dəfə 1-dən istifadə eləyibsə, kitab minimum neçə səhifədə onu tapın. Deməli 16 dəfə 1-dən istifadə eləyibsə, o 16-cı dəfə 1-i 51-də istifadə edir. Deməli 51-i yazanda Artıq 16-cı dəfə 1-dən istifadə olunur. Amma 51-dən böyük bir ədəd götürsə, artıq 17-ci, 18-ci, 19-cu səvə 1-dən istifadə etmiş olar. Deməli 51 olmalıdır, C variantını götürürük. Növbətə baxırıq 56-cı suala. 72 nəfərlik restoranda yalnız 3 nəfərlik və 5 nəfərlik masalar olarsa, 5 nəfərlik masaların sayı ən çoxu neçə ola bilər? Onu tapın. Deməli baxın, 72 nəfərlik restoran var. Burada 3 nəfərlik masalar da var, 5 nəfərlik masalar da var. Tutaq ki, 3 nəfərlik masaların sayı x-dır. Bir dənə 3 nəfərlik masada 3 nəfər oturursa, x sayda 3 nəfərlik masada 3x qədər adam oturur. Deməli, tutaq ki, 5 nəfərlik masanın biri, daha doğrusu sayı y-dir. Bir dənə 5 nəfərlik masada 5 nəfər oturursa, y qədərində 5y qədər adam oturur. Cəmi də restoranın tutumu 72 nəfərdir. Deməli, bunların da cəmi 72-yə bərabərdir. Bizə deyir ki, 5 nəfərlik masaların sayı ən çox nəçə ola bilər? Bunu tapın. Yəni y-nin maksimal qiymətini istəyir. Deməli, baxın, buradan yazırıq ki, maksimal y-i bizdən soruşur. Y-nin maksimal qiymətini tapmaq üçün mən x-ı bacardığım qədər kiçik qiymət götürməliyəm. Biz də bilirik ki, masa sayıdsa masa tam ədəddir. Masanın biz kəsrini göstərə bilmərik. Yəni x-la y tam ədədlər olmalıdır. Əgər mən x-a 1 yazsam, 31-in 3-ə gedir. 72-dən bu 3-ü çıxanda qalır deməli 69. Yəni 5y-m 69 olar. Deməli bu mümkün deyil. Çünki 5-ə bölünən ədəd sonu ya 0-la bitməlidir ya da 5-lə bitməlidir. Deməli x-in 1 olması mümkün deyil. Əgər mən x-ə 2 yazsam, 3*2-nin 6 edir. Bu 72-dən də 6-nı çıxanda qalacaq 66. Yenə sonu 6- ilə bitdiyi üçün 5-ə bölünmür. Əgər mən x-i 3 götürsəm, 3*3-ün 9 edir. 72-dən 9-u çıxanda qalacaq deməli 63. Yenə bu da 5-ə bölünmür. Əgər mən x-i 4 götürsəm, bu halda ödəyəcək. Baxın, x-a 4 deyəndə 3 dördün 12 eləyir. 12-nin üzərinə 5y gələndə bərabər olur 72-yə. Buradan 5y-nin bərabər 72-dən 12 çıxanda olacaq 60. y də bərabər imiş 60-ı 5-ə böləndə 12. Deməli 5 nəfərlik masaların sayı maksimal 12 qiymətini alır, E variantıdır. Növbəti keçirik 57-ci suala. 57 yazılıb ki, kitab səhifələnərkən 1492 rəqəmindən istifadə olunubsa, kitab neçə vərəqlidir, bunu müəyyən eləyin. Deməli baxın, belə deyək 1482 e, beləlik rəqəmdən istifadə olunubsa, mən fikirləşəm ki, tutaq ki, kitab 3 rəqəmlidir. 3 rəqəmli olarsa 3n - 108 düsturundan istifadə olunur. Cəmi 1482 rəqəmindən istifadə olunubsa, bərabərdiram 1482-yə. Bu zaman 3n bərabərdir 1482-nin üzərinə 108 gələndə Bu da bərabər olacaq. Deməli 1590-a. Buradan n də bərabərdir 1593-ü 3-ə böləndə düşür 530. Deməli kitab 530 səhifədən ibarət imiş. Olur E variantı. Növbəti 8-ə gəlirik. Qutuda 1-dən 9-a qədər nömrələnmiş toplar var. Qutudan götürülmüş təsadüfi topun nömrəsi qutuda qalan topların ədədinin ortasına bərabərdir. Qutudan çəkilən topun nömrəsi neçədir? Bunu tapın. Demə baxın, qutudan 1-dən 9-a qədər nömrə, nömrələnmiş toplar var. Onda qutudakı topların nömrələri cəm ümumi olaraq neçədir? Demə 1-in üzərinə gəlirəm 2-ni, üzərinə 3 gəlirəm, 4 gəlirəm, 5 gəlirəm, 6 gəlirəm, 7, 8, 9. Bütün ədədləri topluyuruq. Görək bütün ədədlərin cəmi neçə eləyəcək? 1+2=3, +3=6, +4=10, +5=15, +6=16, daha doğrusu 21. Steyt 28. 8 qədər 36, 9-da gəldik 45 alınır. Deməli qutuda olan bütün topların cəmi, nömrələri cəmi olur 45. Qutudan bir dənə top götürüləndə, hər hansısa biri götürülür. Onda yerdə qalan nömrələrin cəmi nə qədər olur, onu axtarıram. Tutaq ki, x nömrəli top götürülüb də. Onda qutuda qalan topların nömrələri cəmi 45 - x olur. X nömrəli top qutudan götürülsə, Onda yerdə qalan topların nömrələri cəmi 45 - x olur. Deyək ki, qutudan götürülmüş, təsadüfi götürülmüş topun nömrəsi, yəni x-ın nömrəsi, qutuda qalan topların ədədə ortasına bərabərdir. Qutuda 9 top var. Birini götürəndə 8 qalır. 8 dənəsinin cəmi 45 - x-dır. Ədədə orta tapanda cəmi bölürük sayına. 8 dənədir. 8-lərin cəmi 45 - x-dır. Sayına bölürük 8-ə bərabər olur o götürülən topun nömrəsinə. Onda yazırıq 45 - x = 8x-a. Buradan 45 = x-i sağa atıram 9x. Buradan da alırıq ki x-də bərabərdir 5-ə. Deməli qutudan 5 nömrəli top götürülmüş, götürülübmüş. Yəni C variantı olacaq. Növbətə baxırıq 59-cu suala. Deməli 59 nə deyilir? Bizə deyək ki, basketbolla məşğul olan qızların sayı atletika ilə məşğul olan oğlanların sayından 2 dəfə çoxdur. Və qrupdakı qızların sayı oğlanların sayına bərabər olarsa, basketbolla məşğul olan qızların sayını tapın. Baxın, bizə verilən cədvəldə atletika ilə məşğul olan oğlanların sayı verilməyib. Mən bunu x yazıram. Atletika ilə məşğul olan qızların sayı 9 verilib. Voleybolla məşğul olan oğlan sayı 5-dir, qız sayı 15-dir. Gimnastika ilə məşğul olan oğlan sayı 10, qız sayı 5-dir. Basketbolla məşğul olan oğlanların sayı 18-dir, qızların sayı isə y yazırıq. Bizə deyir ki, basketbolla məşğul olan qızların sayı atletika ilə məşğul olan oğlanların sayından 2 dəfə çoxdur. Deməli, at atletika ilə məşğul olanların sayı x-dir. Onda basketbolla məşğul olan qızın sayı atletika ilə məşğul olan oğlanın sayından, yəni x-dan 2 dəfə çoxdusa, mən bunu y-nin yerinə elə nə yazaram? Götürüb 2x yazaram. Bizə deyir ki, və qrupdakı qızların sayı oğlanların sayına bərabərdir. Yəni oğlanların bütün sayı olacaq, deməli burada x + 5 + 10 + 8 = qızların sayı 9 + 15 + 5 + 2x. Buradan x-i müəyyən eləyə bilərik. Deməli x-ı ahtarsam x + 5 + 10 + 8 cəmi eləyəc, deməli 23 = 9 15 5-in cəmi olur, deməli 29 + 2x. X-ı sağa atsam 2x-dan x-ı çıxanda qalır x. Burda da e, deməli nəyinirik? Başlayım, burada bir dənə səhvlik olub. Basketbolla məşğul olan oğlanların sayı 18-dir. 8 yox, 18-dir. Ona görə düz gəlmir. Deməli 5 10. 18-in cəmi 33 eləyir x + 33 = 29 + 2x. Baxıram, deyirəm nəyisə biraz qarışıqlıq alındı. İndi x-ı sağa atanda 2x-dan x-ı çıxanda x qalır. 29-u da sol atsa mənfi olur. 33-dən də 29 çıxanda qalacaq deməli 4. Deməli x-in 4-üymiş. Bizə deyir ki, basketbolla məşğul olan qızların sayını tapın. Yəni 2x nəyə bərabərdir onu tap. x 4 isə 2x də bərabər deməli 8-ə. Bu da olacaq D variantı. Növbəti 60-cı suala baxırıq. 60-da deyir ki, nərdivanda dayanan adam 4 pillə aşağı, 3 pillə yuxarı, 6 pillə aşağı, 8 pillə yuxarı və 2 pillə aşağı gedir. Bu adam son vəziyyətdə ilk hərəkət nöqtəsinə görə harda dayanmışdı? Tutsaq ki, ilk hərəkət nöqtəsi hər hansı bir nöqtədir. Busa maraqlı deyil, düzdüm? İlk hərəkət nöqtəsi məsələn x-dır. X-dan əgər yuxarıda dayanırsa, müsbət bir ədəd alacam. Əgər aşağıda dayanırsa, x-in hansı ifadə alacam? Birçı, tox ki bu x-inci pillədə dayanır. Nəzvari dayanan adam 4 pillə aşağı gedir. 4 pillə aşağı, aşağı getməyə mənfi fikirləşirəm -4. 3 pillə yuxarı gedir, +3 yazıram. 6 pillə aşağı düşür, -6. 8 yuxarı qalxır, +8 yazıram. 2 pillə aşağı düşür, -2. Bu da bərabərdir x. Mənfi -4 ilə deməli 3-cü mənfi 1 eləyir. Bir də mənfi -6 mənfi -7 eləyir, 8 gəlir. Olur deməli müsbət 1, 2-də çıxanda mənfi 1. Əvvəll x-ıncı pillədə idi, indi isə x+1-dədir. Deməli 1 pillə aşağı düşübdür. Ona görə cavab mə olacaq D de, variant. D-ni götürməliyəm. Deməli izahımız bu qədər. İnşallah qalan hissəsində gələn dəfələrdə izahını verərik.